Versin. Sınav 3'te kiminle suallar versin. Hashtag 1. Tamam. Hashtag 1'in sualdan başlayalım. Sınav 3. Yani yeni koşullanları nəzərinə çatdırım ki, yani sınav 3'e bakırıq. Hashtag 1'inci sual. Hashtag 1'de deyir ki, mən düşünürəm ki, sən bu avtobuslardan, daha çok, sən bu avtobuslardan, Bakı edən bu avtobuslardan birini seçə bilərsən. Lakin düşünürəm ki, onlardan biri digərindən daha rahatdır. Birinci önemli məqam nədir burada? Ayrıca neçə şəxsdən, neçə əşyadan birini nəzərdə tutur? İki şəxsdən birini ya da iki əşyadan birini nəzərdə tutur. Ya bu da əvvəlki dərslərdə demişdik ki, neydi? Ne demişdik? Boz neydi? Hər iki şəxs və əşyanı göstərirdi. Nayza ikisindən heç biri idi. Ayrıca isə neydi? İkisindən biri idi. Yəni deyirəm, bu avtobuslardan birini seçə bilərsən, Bakıdan bu avtobuslardan birini seçə bilərsən. Lakin düşünürəm ki, biri digərindən daha rahat. Yani demek ki ortada neçə avtobus var? İki tane avtobus var. Deyim bunlardan biri diğerinden daha rahatdır. Yerde kalan da her zaman ne olur? Məlum olduğu için ona ne diyeceksem bize az da diyeceğiz. Yaxşı mı? Böyle. Sonra 80 o 81 84 yaxşı yaxşı eləyib sən Vasya eləncə yaz bir dəfə. 82-yə baxaq. Burada aspects görsən ki cəm isimdir. Plenty yok, plenty of olardı burada. Plenty of. Yani plenty'den sonra isim gelmez. Plenty of'dan sonra isim gelir. Sonra maçtan sonra sayım isim işlenir. Burada aspects neyse isimdir? Cem isimdir. Nandan sonra ümumiyyətlə isim işlenmez. Bu da yanlışdır. Beynəndə variant kalır. Ve bir tane bir şey diyeyim. İkinci tarafta burada tek haber. Tek diyorsa cemdir. Cemdir. Burada haberimiz ne deyil? Cemdə işlenir. Haber cemdə işlenir. Z az ne deməkdir? Digər deməkdir. Ama digeri dinlerse digerinin haberi tek cem olar yoksa tek olar. Digeri. Digeri yani bir tanesini nezir. Onun haberi ne olardı? Tek işlenir. Yani orada haber tek yok ne olardı? Tek olardı. Yaxşı mı? Tek olardı. O zaman doğru cevablara ne kalır? B variantı kalır ki. Xarici dilin some aspects, bazı aspektleri can be easily understood asanlıkla başa düşülür. Halbuki others, digerleri take hard work and determination to master. Ve ustalaşmak için çok iş ve çok azim talep edilir. Doğru cevap bir. Anlaşılmayan nesi varsa diyebiliriz. Plenty of'un arasında söz yazabilmekte bile çıkar ki. Yo yo. Ha, buradaki of'u değilsin. Ha? Bu of'un plenty aidiyeti yok ki. Plenty of özünden bir başka of. Ya ona bakmıyorum. Plenty of işlemler. Özünden sonra bir başka of işlemler. 90, 83'e bakalım. 83'ler burada isimlerimiz nedir? Friends, dostlar. Burada da hiçbir şey yok. Option ne? Birincisi, some'dan sonra, özür istedim. None'dan sonra isim gelmez. None friends olmaz bu ciddi. Kalan bütün variantlar olabilir mi? Olar. Ve burada mənliyə bakmak daha yaxşı olar ki. Deyir ki, she was very lonely and bored at university. O universitetdə özünü yalnız ve sıxılmış hissedir. Lonely yalnızlığı. Çünkü adam özünü yalnız hissedirse demek ki bu adamın dostu olası değil de. Yani ki dostu yoktu ki yalnız hissedir. Çünkü onun no friends, hiç dostu yoktu ve demek olar ki nowhere, hiç yere ne diye gitmiyor. Ona göre yalnız ve sıkılmış hissedir. Bəli, burada Friends'in qabağında eyni olardı ki. Axı Yok. inkarlıq yoxdur. İstənilən dostu, istənilən mənasında yeni təsdiq edilir de. Bəli. Dərindən dostu var idi. Biraz mənadan kənarlaşdı. Sonu götürəmiz. Ya da Sam'dan F'yü de yazmazsan bir neçə dostu var idi. Onda özünü niyə yalnız hissetsin ki? Yəqin ki Bəli, dostu... aslında məna cəhətdən o biraz mənasını bilirəm, ama onu uyğunlaşdıra bilmədim heç ümumiyyətlə. Aydın. Yaxşı. Növbəti. Növbəti 84'e baxalım. 84 aslında rahat sualdır. Birinci tərəfdən rahatlığından tapa bilərsiniz ki, qayda olaraq belə bir şey demişik. Yadınıza düşərsə, əvəzliklə isim arasında nə işlənməz? Təyin edici işlənməz. Əvəzliklə isim arasında nə işlənməz? Təyin edici işlənməz. Hansı halda işlənə bilərdi? All, both, bir de half varsa işlənə bilərdi. Yaxşı mı? Onda burada variantlara baxsa hansı var bunlardan? Bir dənə all var da all my deyə bilər. Orada təyin edici söhbət. All my whole deyə bilər.
Ya da ki bu sualı necə həll edirsiniz? Bax belə də həll edə bilərsiniz. No ilə time-ı görürsünüz də yəqin ki. Yəni qayda olaraq bilirsiniz ki, no ilə isim arasında nə işləməz? Article və əvəzli işləməz. Əslində bu dediyiniz şey bilirsiniz nədir? Bayaq dediyim şeyə bərabər bir şeydir. Yəni əvəzli işlə isim arasında təyinəyici işləməz. Yenə həmin şeydir. Amma siz elə yadda qalır ki, no ilə isim arasında article əvəzli işləməz. Gənə elə də həll edir. Yəni durum no they, no another, no some belə şeylər deməzsiniz. Aynən sizə qalır. As əslində sonra burada time isim gəlməz. O zaman doğru cavab nə qalacaq? Yenə A variantı qalacaq. Sonra 85. Səsən 5-də burada fikir versən cümləmizdə də inkardır. We haven't been. İnkarsa ikinci inkar yazmaram. Nothing getdi, no way getdi. Sonra something də getdi, iki inkar olmaz. Qaldı iki dən variant. İki variantımız qalır. Orada da diqqətli olun. Burada way-ni görürsüz də yəni ki, way haradır. Siz everything way deyə bilərsinizmi? Hər şey hara? Hər şey hara deyirsiniz? Yoxsa somewhere way deyirsiniz? Əlbəttə somewhere way deyirsiniz. Yəni çünki yer məkanından söhbət gedir. Və doğru cavab nədir? A variantıdır. Və məna cəhətdən də nə məna verir? Deyir ki, we haven't been anywhere interesting. Maraqlı heç yerdə olmamışıq. Aylardır ki, maraqlı heç yerdə olmamışıq. Lakin biz istəyirik ki, go somewhere, harasa gedək, harasa gedək, haradakı turist sıxlığı olmayacaq. Yəni, turist sıxlığı olmayacaq bir yerə getmək istəyirik. Doğru cavab A. Sonra 87'de burada deyir ki, o kriket oyuncusudur. Kiminki qabiliyyətlərinə daxildir, sürətli fırlatma və güclü vuruş daxildir. Burada kiminki qabiliyyətləri nə olacaq? Whose abilities olar. Kiminki qabiliyyətləri nə olacaq? Whose abilities olar. Tamam mı? Amma böyük ihtimal götürür bura humzad yazıbsa kimiki qabiliyyətlər deməsin. Yəni əslində bu iki dənə cümlədir. O kriket oyuncusudur nöqtə. Sonra onun qabiliyyətlərinə nə deyəsən his abilities deyirsən də onun qabiliyyətlərinə daxili sürətli fırlatma və güclü vuruş daxil. Onun qabiliyyəti. Və burada da his-i nə ilə əvəz edərsən? Əlbəttə ki huzla əvəz edərsən ki, yəni kiminki qabiliyyətinə daxildir. Falan falan şeydir. Sonra 88-ə baxaq. 88-də tərcümədir, uyğun variantı tapmalıyıq. Deyir ki, siz uzun qatar səyahətindəsiniz, və have fallen asleep yuxuya gedirsiniz. You wake up, siz oyanırsınız, lakin bilmirsiniz qatar hardadır. Və yanınızda oturan şəxsə dönüb müraciət edirsiniz. Mən nə deyirsiniz? Option, uzun qatar yol səyahətindəsiniz, yatırsınız. Oyanırsınız, görürsünüz ki, qatar bir misardadır. Yalnızlaşı şəxsə dönüm, nə deyərsiniz? A variantı, mən have I been asleep for a long time? Mən uzun müddətdir ki, yatıram, yəni çoxdan da yatıram. Hər halda bunu soruşmasın. Qatarın harada olduğunu bilmirsən. Dolayısıyla sizə deyir ki, qatarın sonuncu dayanacağı haradır, nə deyir, nə dəxil var? Sənin düşəcəyin yeri maraqlı, sən maraqlı olmalıdır. Deyir ki, əminsən mi, mən dayanacağımı qaçırmışam. Adam nə bilsin, sən dayanı harada düşəcəkdir. Yenə deyir ki, səyahət nə qədər təxminən çəkəcək? O nə bilsin, səyahət sənin düşəcəyin yerdən asılı olaraq dəyişə bilər. Doğru cavab nədir burada? Belir ki, do you know, bilirsiniz mi, which station we come to next? Biz hansında istansiyaya gedirik növbəti? Növbəti biz hansı istansiyaya gedirik? Onda sən özün başa düşərsən ki, qaçırdıbsan yoxsa yox. Sonra 89-a baxaq. 89 əslən asan bir şeydir. Burada axırdakı 7 görürsünüz. 7 varsa o cümlə nədə işlənməlidir? İnkarda işlənməlidir. Doğru mu? İnkarda işlənməlidir. Bu cümlədə inkara çevirəcək vasitə bir sansıdır. Ya nandı ya da nice-dir. Ya nandı ya da nice-dir. Yəni bu iki variant çevirə bilər. Və bayaqları bir şeydir deyə. Dedik ki, bozdu, nice-dir. Aizədir, neçə şəxs və əşyanı göstərir? İki şəxs və əşyanı göstərir, doğru mu? Boz hər ikisiydi, Naizə ikisindən heç biri, Aizə ikisindən biriydi, doğru mu? Və variantı mən bura yazsam, məntiqsi alınacaq. Çünki, deyirəm, onların hər ikisi işsizdir, onların heç biri hələ də iş tapmayıb, nanov.
Niyə məntiqsiz alır? Çünki none of iki şəxsdən heç biri demək deyil. None of ən azı üç şəxsdən heç biridir. Yəni iki şəxsin heç biri demək istəyirsənsə, sən orada nice yazarsan. Yəni cavab olaraq nə variantı uyğun gələr orada? D variantı uyğun gələr. Yəni yadda saxlayın ki, bozdu, nice-di, eyes-di bunlar neçə şəxs və əşyanı göstərir? İki şəxs və əşyanı göstərir. Yerdə qalan digər əvəzliklər isə neçə şəxs və əşyanı göstərir? Ən azı 3 və daha çox şəxsi və əşyanı göstərdiyi üçün burada uyğunsuzluq yaranır. Onun üçün B olmaz, daha bulacaq D variantı. Yəni none of them deyəndə, onların heç biri deyəndə ən azı 3 şəxsdən heç biri nəzərdə tutulur. Yaxşı mı? Yox, none of olur. Every of olmaz ayrı məsələ, bir də no of olmaz. Yəni every of olmaz, bir də nə olmaz? No of olmaz. Bunlar olmaz. None of ola bilir. Qarışdırma. Miqdar göstəricilərində çox böyük sıxıntı var. Açın bir dəfə üzündən adam kimi oxuyun onları. Yaxşı mı? Bir dəfə oxusanız məncə problem olmaz. Elə hər dəfə səhv eləyir, silib səhvi deyəndə düzəlir, xeyir düzəlmir. Çünki sizin beyninizdə olan bütün məlumat şey deyil, də belə deyim, dağınıqdır. Yəni tam sistemli deyil. Ona görə də dərsə harda səhviniz varsa, hansı mövzuda probleminiz varsa, açın o mövzunu bir də başdan axıra kimi nədir? Oxuyun. Yaxşı mı? Növbəti. Səhsən 9-a da baxdım. Tamam, növbəti neçə var? 90 var görsən. 90, tamam. 90-cı sualda burada deyir ki, zarafat. Yəni, bu təyin bu da olsun. Məsələn, hansında ki biz güldük, həqiqətən gülməli idi. Yanlış olan burada nədir? Zarafat nə ki deyənməzsən, vot getdi. Zarafat nə ki deyənməzsən, vot getdi. Və söz önünü biz qabağa keçirəndə söz önündən sonra zət işlənə bilərdimi? İşlənməzdi. Necə yadıza gəlsə deyirdi uşaqlar, inzət deməzsən. Doğru mu? İnzət demək mümkün deyil. Nə olurdu? İnviç olurdu. Yəni belə çıxır ki, indən sonra zət işlənmirsə, bu o deməkdir. Yəni söz önündən sonra zət işlənmir. İn olmasın burada ətzət olsun, nə bilim, onzət olsun, fərq etməz, nə olur olsun. Yəni söz önündən sonra nə işlənməz? Zət işlənməz. Yaxşı mı? Sözlərindən sonra zət işlənməz. Babışım, which zət bir də boşluq ət qalır ki, which ət bir də boşluq ət qalır ki, doğru cavab 2 ilə 3 ki, zarafat hansında ki deyib biz güldük, həqiqətən nə idi? Gülməli idi. Yaxşı. Növbəti suala baxaq, neçəyə baxaq. Doxsan üç deyəsən, ha? Deyəkə baxım. 93. Tamam, 93-ə baxaq. Hə, 93-də deyir ki, tamam, 93-də deyir ki, birincidə deyir ki, həkimlər tərəfindən edilən transplantasiyalar, yəni bu orqan köçürmələri, insanların həyatlarını xilas edə bilər. Yəni, həkimlər tərəfindən edilən orqan köçürmələri insanların həyatını xilas edə bilər. Bu, doğru fikirdir. Sonra ikincidə, bu da doğrudur. Orta əsrlərdə əksər insan, Avropadakı əksər insanlar inanırdılar ki, hamam qəbul etmək deadly, ölümcül ola bilər. Bu da doğrudur. Yəni, orta əsrlərdə insanlar inanır ki, hamam, yəni çimmək ya da yuyunmaq ölümcül ola bilər. Bu da özümüzdən demirik, mətində var. Haradasa buralar deyil, hə buradadır, baxın. Orta əsrlərdə çox insan inanırdı ki, bəzin, yəni hamam, bir could be fatal, ölümcül ola bilir. Və hətta deyir ki, ildə bir dəfə hamam qəbul etmək insanlar üçün qeyri-adi bir şey deyildi. Belə. Yəni, hamam qəbul etməyi nə ölümcül hesab edirdilər. Bir, nə iki, nədir, doğru. Gəlin 3-dən 4-də baxsa, 3-cü variantda deyir ki, insan bədənini başa düşmək həkimlərə xəstəliklərin müalicəsində kömək edir, yoxsa etmir olacaq. Çünki burada cümləyə hardı nəyə çevirir, inkara çevirir. Həkimlərə kömək etmir, amma halbuki kömək edir olmalıydı, orada hardı yazmasaydı doğru olar.
Dördüncüsü gəldikdə isə, dörddə deyir ki, insanlar used to best, hamam qəbul edirdilər, relieve some pains, ağrılarından qurtulmaq üçün orta əsrlərdə. Amma orada ildə bir dəfə çimən adamlardı, yəni ağrılarından qurtulmaq üçün orta əsrlərdə hamam qəbul etmirdilər. Bu yanlış fikirdir. Hoşum, doğru cavab nədir? Bir nənin ikinci variantı. Bəli, bəli, hamımızın bildiyi hamam. Yəni, qəribə gəlməsin. Sonra 93-ə baxdım. Sonra neçəyə baxaq? 94. Zem sözü deyil, nəyə əvəz edir orada? İnsanları olacaq, yəni humans. Sonra onun əvəzinə people yazmışam. Deyir ki, understand is a human body, yəni insan bədəni deyib başa düşmək, kömək olur həkimlərə xəstəliklərin müalicəsində və onları daha yaxşı hiss etdirir. Kimi? İnsanları. Yəni, insanları sağaldır. Yəni, kimi sağaldır? İnsanları. Yəni, burada xəstəlikləri yox. Xəstəlikləri sağald, xəstəlikləri daha yaxşı hiss etdirmir. Xəstəlik niyə daha yaxşı hiss etdirir? İnsanı daha yaxşı hiss etdirir. Yəni, burada əslində, zem sözü nəyə əvəz edir? Human, yəni insanları əvəz edir. Burası humans yazılmıyor burada. People yazılır. Yəni, insanları daha yaxşı edir. Hiss etdirir. Sonra növbəti 96. 95 var. Şimdi 96'ya baxaq, olsa qaydırıq. 96 maraqlı sual. Normalda siz təyin budağı cümləsinizsə, normalda neyisi boşluğun önündəki ismə baxırsınız ki, buradakı isim nədirsə, məsələn, tələbə sözünü görürsünüz, götürüb ora hu, hum, zət, nəsə bir şey yazmağa çalışırsınız. Amma burada biz tələbələri təyin etmirik. Biraz saçdırmaq məqsədiyindən burada tələbələri yox, qaydaları təyin etmişik. Yəni, necə anlaya bilərsiniz? Çox sadə bir, bəsit bir yolla təyin etdiyiniz, yəni budaq cümlə yoxdur. Budaq cümləyədən oxuyun, sual verin. Deyir ki, onlara öyrədilmişdi müəllim tərəfindən. Onlara müəllim tərəfindən öyrədilmişdi. Yəni, sual verin, onlara müəllim tərəfindən öyrədilmişdi. Nə? Nə öyrədilmişdi? Qaydalar öyrədilmişdi. Yəni, onda belə çıxır ki, burada təyin etdiyim isim nədir? Qaydalardır, yəni tələbələr deyil. Onlara öyrədilmişdi müəllim tərəfindən. Nə? Qaydalar. Və qaydaları təyin etdiyim üçün, qaydalar da cansı olsun, which, that, nə olacaq, bir də boşluq olacaq. Başım, cənab Adams deyir ki, bütün qaydaları tələbələrə izah etdi. Hansılar ki, onlara müəllim tərəfindən öyrədilmişdi. Hansılar ki, onlara müəllim tərəfindən öyrədilmişdi. Yəni, təyin etdiyimiz isim nədir? All the rules, yəni tələbələr deyil. Sadəcə tələbələr istiqamət göstərmək məqsədinə yazılmış şeydir. Yaxşı, 97 var. Belə baxaq. 98-ə baxıram, 97 yoxsa 98 olur. 98-də deyir ki, sinonimləri seçin. Protect, belə deyəndə, protect qorumaqdır, preserve qorumaqdır. Sinonimdir mi? Bəli, sinonimdir. Yəni, protect-lə preserve, ikisi də qorumaq sinonimdir. Digər variantda hər hansı fərqli mənə verir. Retain, davam etdirmək deməkdir. Demand tələb etməkdir, obtain əldə etməkdir. Yəni, əlaqəsiz sözlərdir. Sonra 100-ə baxaq, 104 niyə düzgün? 104-ə baxaq. 100-cü sualda ümumiyyətlə baxsaq, deyirəm, məcbur edin tələbələrin filan qədərini, etsinin əllərindən gələni məqsədlərinə nail olmaq üçün. İndi bax, tələbələrin boz yazsam, mos yazsam, belə bir şey deyir, tələbələrin ikisi desəm, deyirəm ki, tələbələrin ikisini məcbur edin, kimi məcbur edin, onu yoxsa onları, onları olar da, deyirəm, tələbələrin boz, hər ikisini məcbur edin, kimi, onu yoxsa onları, onları olardı, nə olardı, onları olardı. Mos yazsam, tələbələrin əksəriyyətini məcbur edin, kimi, onu yoxsa onları məcbur edin, ne etsinlər, əllərindən gələni etsinlər, məqsədə nail olmaz. Yəni, bura bozla mos yazsaydım, his olmazdı, nə olardı orada? Z olardı. Bir, iki, üçüncü variantlar qalır mı? Qo qalsın. Və burada bəzi tələbələr düşünübilər ki, burada, məlim, it of yazanda xəbər təkdə olmurdu, du yox, orada das olmalı deyildi, xeyr, olmalı deyildi. Niyə deyildi? Çünki oradakı du xəbər deyil. Bəli, əslində elə, it of xəbər tək olur, ayrı məsələ. İsovun xəbəri tək olur. Lakin oradakı du yazılan şey
Xəbər deyil. Cümləmizin xəbəri biz nədir burada? Make-dir. Məcbur etmək. Məcbur edeyim. Tələbələrin filan qədərini kimi nə etməyə məcbur edir? Əllərinin gəlini etmək. O da tamamlıqdır. T1, T2. Bu mürəkkəb tamam. Yəni buradakı dunun işlənməyi məhz nəyə görədir? Make-ə görədir. Yəni make-dən sonra necə fel işlənir? Deyə sadə, tutsuz, ayinsiz, sadə fel işlənir. Yəni bura nə yazsanız belə orada yazacağımız fel nə olacaq? Do olacaq. All da yazsam, it də yazsam yenə burada do yazacağam. Çünki make-ə görə burada nə işlənməlidir? Sadə məsəl işlənir. Oxşum, cavabımız 1-2-3 variantlar hamısı nədir? Doğrudur. Müəllim, əgər ofsuz işlənsə ilk evri, onda mübtədası da təkdə olmalıdır, düzdür? Ondan sonra birbaşa isim gəlir, tək isim gəlməlidir. Hə, tək isim, bəli. Tək isim gəlməlidir. Yəni, burada of olduğu üçün sizə student oldu, onu demək istəyirəm. Bəli. Yəni, burada of olduğu üçün sizə student oldu, onu demək istəyirəm cəmdədir. Hə, əlbəttə, tələbələrdən hər biri deyirsən, tələbənin hər biri deməzsən. Başa düşdün mü? Növbəti, indi davam edir. İndi burada belə deyirəm, deyirəm ki, məcburən tələbələrin hamısını etsinlər Z-yə biz, öz əllərindən gələni, öz məqsədlərinə nail olmalıdır. Ya da tələbələrini it ya da everyone deyirəm, tələbələrinin hər birini məcbur edin. Hər biri də deyəndə, bir nəfərə dəsən his də deyə bilərsən, her də deyə bilərsən. Hər biri etsin his best ya da his best, his goals, his goals. Öz məqsədlərə nail olmaq üçün əllərindən gələn etsinlər. Bir də bir şey də deyim burada. Every of deyilən birləşməmiz yoxdur. Every one of da deyilən birləşməmiz yoxdur. Amma every ayrı, one ayrı of işlədə bilərsiniz mi? İşlədə bilərsiniz, yaxşı mı? Yəni, every of-la işlənməz, tələbələr of-la işlənməz, amma every ayrı, one ayrı, every one of nədə işlətməyimiz mümkün. Qaranlıq nəsə məqam yoxsa keçək növbəti sınav. Sınav 4. Deyin, sınav 4-də kimin səhvi var? Əşdad 2, ha? Sınav 4-də əşdad 2. Müəllim, ümumiyyətlə bu tip sual mənə çatmır. Ekvivalent deyəndə, yəni necə, yəni başa düşə bilmirəm, cümləni uyğunlaşdıra bilmirəm. Ekvivalent deyəndə, yəni eynisin, biraz cümləyə sağına soluna düzəliş edirsən. Əslində onu başa düşürəm, eynisidir, amma yəni uyğunlaşdırıb eynisini tapa bilmirəm. Uyğunlaşdırıb tapamırsan. Əbcə, o tərcümə edə bilmirsən, problemlə tərcümədə yaxşı deyilsə. Çətinlik çəkəsin, normal bir şey. Yəni, bu qayda ilə deyil də, hamısı tərcümə əsasdır. Qayda deyir ki, bu tərcümədir, bəli, ancaq tərcümə. Anladım, anladım. Və burada tərcümə eləyə, bax, deyir ki, almazlar 1890-cı ilə qədər elə nadir idilər ki, nan, heç kim yalnızca veririk zənginlər, effort ala bilərdilər onları. Cümləniz budur, deyir ki, 1890-cı ilə qədər almazlar elə nadir idilər ki, yalnızca zənginlər onları ala bilirdi. Bu cümləyə ekvivalenti soruş. Birinci doğru cavab deyim əvvələr. Y variantıdır ki, deyir ki, almazlar 1890-cı ilə qədər nadir olduqları üçün only yalnızca zəbəzi, yəni varlılar, effort ala bilirdilər onları. Həmin cümlənin birə-bir eynisidir. Prosta bəzi sözlərin əvvəzi sinonim ilə istifadə etmiş. İndi gəldik A variant və digər variantlara baxsam. Məsələn, A-da deyir ki, almazlar nadir və bahalı olduqları üçün onlar zənginlər arasında məşhurlaşmadı. Əksinə elə zənginlər aldı, zənginlər arasında məşhurdur, yanlışdır. 1890-cı ilə qədər almazlar not only rare, nəinki nadir, həmçinin bahalı idilər və therefore ona görə də heç kim onları ala bilmirdi. Amma zənginlər alır da, yanlışdır. Və sizə də deyir ki, almazlar 1890-cı ilə qədər almazlar nadir olduqlarına görə varlılar, yəni varlı insanlar istəkliklər onları almağa, varlı insanlar onları almağa istəkli idilər. Amma istəkli olmağa qalsa elə kasıblar da istəkli ola bilərlər. Prost orada deyir ki, ala bilirdilər. Yəni imkanları çatırdı. Yəni effort sözü imkanı çatmaqdır. Yəni burada istəkli olmaqdan söhbət getmir. Kasıb da istəkli ola bilər. Prosta imkanı çatmaqdan söhbət gedir. O zaman C də yanlışdır. D də deyir ki, almazlar 1890-cı ildə təqdim ediləndə
Yox, almazı 1890-cı ilə təqdim edilməyib, 1890-cı ilə qədər nadirmiş. Yəni, bu fikirdə nə desəm? Yəni, qısaca desəm, tərcümə eləmək lazım. Burada qeyri az bir şey yox. Sonra 80. Sinonimdir də, yəni, bunu etməyin, eləməyin, qurban olursan. İncorrect variantı soruşur bizdən. Evdə öyrəndim sözlə, gör mən deyəndə nəsə dəyişəcək. Classify siniflərə ayırmaq, təsnifləşdirmək deməkdir. Sort out-da, o da təsnifləşdirmək, sıralamaq deməkdir. Yəni, sən nə isə siniflərə ayırırsan, çeşidləyirsən, doğru mu? Sort out-da elə çeşidləmək anlamına gəlir. Widespread nədir? Geniş yayılmışdır. Common-da da adi deməkdir, o da geniş yayılmışdır. Məsələn, qələm adi bir şeydir. Demək ki, necə bir şeydir? Geniş yayılmışdır. Estimate təxmin etmək, qiymətləndirmək deməkdir. Guess də təxmin etmək deməkdir. Annual illikdir, yearly də illik deməkdir. Bu da nədir? Sinonim. Amma investigation araşdırma deməkdir. Expression ifadə deməkdir. Hə, bu yanlışdır. Yəni sinonim deyilmiş. 84-ə baxaq. Yəni həqiqətən yəni belə şeyləri eləməyin. İzah eləmək, izah eləyirəm. Amma bunu siz gör, mən deyəndə sizin yadınızda qalır. Valla qalmıyor yadınızda. Özünüz oturun, deyə, axtarın sözlərin tərcüməsini, yazın dəftərinizə. İnsist nə deməkdir? İsrar eləmək deməkdir. İsrar eləmək. İsrar eləmək. Özdə sözlərinə baxımdan nə ilə işlənir? Onunla işlənir. İnsist on. Hansı variant ola bilər burada? İnsist on. D variant. Demand something forcefully. Nə isə şiddətli şəkildə tələb etmək. Not accepting refusal. Rədd etmə qəbul etmədən, yəni rədd etmə qəbul etmədən nə isə şiddətli şəkildə tələb etmək. Yəni insist, israr eləmək, təkid etmək. Sonra resume nə deməkdir? Davam etmək deməkdir. Qaldığınız yerdən davam etmək və yaxud da o da elə A variant olar. Take or get something back. Nə isə geri gətirmək və yaxud da begin something again. Nə isə yenidən başlatmaq. Correspond da yazışmaq deməkdir. Daha çox məktublaşmaq mənasını verir. O da C variant olacaq ki, communicate by later, məktub vasitəsilə ünsiyyət qurmaq, usually over a period of time, müəyyən müddət ərzində, uzun müddət ərzində adətən məktub vasitəsilə ünsiyyət qurmaq, məktublaşmaq mənasındadır. Sonra növbəti. Sonra 84 getdi. 91-ə qədər var so. 86. Sən altı böyle repeat failin görürsünüzsə, avtomatik tapa bilərsiniz burada. Bu izvar növü strukturudur. İzvar növü strukturudur. Have və get faillərindən sonra nə işlənir? Bak, something işlənəndə nə olmalıydı? Failin üçüncü forması. Baba, bir də şeyi deyim, əqiqəti deyim. Məsələn, bu dəqiqə soruşsam, məsələn, izvar növü strukturu nədir? Bəlkə yarınız, bəlkə də 70-80% bilməz ki, izvar növü strukturu dəqiqliyi ilə nədir? Yəni, bunu bilmədiyiniz üçün bu sualı səhv yazıyor. Valla bunu bilsəydi səhv yazmazdınız. Yəni, problem, yəni problemin qaynağı bilsin nədir? Problemin qaynağı sizdə yatır ki, siz qaydaları təşrarlamırsınız, oxumursunuz. Elə bir sizlə bir dənə tesi izah edir, orada yadda yazır. Xeyr, yadda qalmır, gedib özünüz oxumaq lazımdır. Və sonra da sizi artıranmazsan. Artıranmazsan da, yəni, sən qaydanı əzbər bilməyən sonra haradan yadva düşsün ki, yəni, havadan nəsə bir şey gəlməyəcək. Həv və get feilindən sonra something işləyəndə burada nə işləməlidir? Verb üç işləməlidir. Feilin üçüncü forması. Və burada da baxırsan ki, David saatını təmir etdirdi. Ya had olar, ya da got olar. Qoşu qaldı, want to, would like to. Bunlar olmaz. Çünki bunlardan sonra nə işlənərdi? To-lu feil işlənərdi. Want to, would like, üçüncü kategoriya. Bununla işlənərdi. Ya da make-dən sonra nə işlənərdi? Sadə feil işlənərdi. Ya repair olardı, ya da maksimum to repair ola bilərdi. Cansız yerəndə. Yəni burada repair-dən tutmalıydınız ki, David saatını təmir etdirdi, izbar növdür, çünki o qırıq idi. Yəni, izbar növdür bilməzsən də, yəni onu bilməyin üçün şey eləməlisən, qaydanı əzbər bilməlisən. Qayda, məsələn, bilsəydin qayda əzbər bilsən, yəni həv və get feilin görən kimi dərhal yadına düşər ki, aa, burada izbar növ ola bilər, aa. Yəni, problem oldu, yəni. Sonra növbəti 86-ya baxdıq, növbəti. 88, ha? Var 87. Yoxsa 88. 88-də burada boşluğun qabağında nə yazıb? Evenings, axşamlar. Burada açıq axşamlar olur.
Ne zaman ki istənilən şəxs ifa etmək şansına sahib ola bilər. Axşamlara nə deyərsiniz burada? Ha, sizə nə deyərsiniz? Vin deyərsiniz də, nə zaman? Açıq axşamlar olur ki, nə zaman ki istənilən şəxs ifa edə bilər. Mahnı ifa edə bilər. Aydın oldu. Fır, növbət. Növbət. Mənim başlıyorsunuz deyirlərsiniz. İnternet çıktı, başa düşmədim mi? Özür hesab edin. Hansı sual deyirsən? 88-i. Aha, mən çox bağışlayın, işitmədim. Ne deyə bilərsiniz? Deyim də bax. Burada boşluğun qabağında nə yazır? Evenings. Evenings nə deməkdir? Axşamlar. Deyir ki, there are also open evenings. Deyir ki, burada açıq axşamlar ki, olur. Harada ki, ya da veya da, harada demək, sorry, harada yox. When, nə zaman ki, nə zaman ki, istənilən şəxs ifa etmək şansına sahib ola bilər. Yəni, harada demək, çünki axşama hara deməsin, when deməsin. Nə zaman ki, istənilən şəxs ifa etmək şansına sahib olur. Burada akşam zaman bildirir. Yani ne zaman ki istənilən şəxs ifa edə, mahnı ifa edə bilər, deyən. Aydın Günel. Anladım, sağ olun. Ha, anladım, mən harada yazmışdım. Ya, harada Azərbaycan da ağzımıza gələ bilər, ama şey deyil, harada deyil. Çünkü yer məkan deyil ki, bu harada deyilsin ki. Akşama harada deməzsən. Akşama ne zaman ki deyilsin. Sonra... Düşünmədim, çox sağ olun. Buyur. 88'den sonra 97 var. 97'ye kadar kim var kimse? 97'ye kadar kimse sual varsa versin. Yoxdur 97'ye kadar sual. Tamam, 97'ye bakalım. 97'de burada deyir ki, studying late at night, gecə-gecə vaxtlara qədər dərs çalışmaq is one of those things. Deyir, o şeylərdən biridir, hansı ki məni qayət yorur. Deyir, məni yoran şeylərdən biridir. Birincisi burada huz yazmaram, huzdan sonra isim gəlməlidir. Bu məntiqsizdir, huzdan sonra isim olar. Yox. Sonra burada biz təyin edirik, nəyi təyin edirik? Boşluğun önündəki ismi, doğru mu? One of us'a da baxmayın, ha, sinks'a baxacaqsın. Sinks burada necə isimdir? Cəmsimdir. Yəni, əslində belə düşünün ki, məni yoran şeylər çoxdur, onlardan biri yatmaqdır. Gecə, estağfurullah, onlardan biri gecə dərs oxumaqdır. Yəni, burada məni yoran şeylər çoxdur, bəzi onlardan biri gecə dərs oxumaqdır. Boşluğun qabağındakı ismi sən, sinks, necə isimdir? Cəmsimdir. Onda xəbər də cəmdəşdən, makes olmaz, makes olmaz. Cavablar nə qalır? Which make me tired, hansı ki məni yorur. Bir də sadəcə making götürə bilərəm də, o da feili sifət olaraq məni yoran şeylərdən biridir. Aydın oldu yoxsa? Yaxşı, növbəti sualı verin. Neçəyə baxaq? 97, 99. Tamam, 99'a bax. Tamam. Burada deyir ki, çalışın, not to accuse, günahlandırmayın. Bu nə cümləsidir? Əmir cümləsi. Əmir cümləsi müraciət kimə edilir? Ya sənə, ya da sizə edilir. Çalış günahlandırma sən özünü yourself ya da siz özünüzü nə deyərsən yourself deyərsən. Amma themself deyənməzsən. Niyə? Çünki sənin müftadən they deyir ki themself olsun. Burada həmin cümləsində müftadə nə olur? You olur. Ya sən ya siz olur. Themself olmaq üçün gələn müftadən they olar. Hə, çalışın günahlandırmayın others başqalarını günahlandırmayın. Ola bilərmi? Olar. Çalışın günahlandırmayın, van ənazı bir-birinizi olar mı? Bu da olar. Amma ənazı olmayacaq, çünki ənazı tək başına verilməsə, orada ənazı van şəklində olsa olar. Ənazı van, başqa birini günahlandırmayın. Amma əslində ingilis ənazı tək başına işlənər, əvvəldə adı çəkilmiş isim olsa. Burada əvvəldə adı çəkilmiş isim yoxdur. Deyir ki, çalışın günahlandırmayın, ənazı van başqa birini. Doğruca, 1-3-4.
Müəllim, bəs deyə bilirik axı, günahlandırmayın onları. Onları zem deyərsən də, Azərbaycanca deyirsən də, elə şey. Zem deyərsən, zem servis deməzsən. Ha, anladım. Yəni, zem servis qayd işə biləsə, əgər müqtədəm zey olsaydı götürərdim. Yəni, burada zem olsa, hə, götürə bilərsən, onları günahlandırmayın, məni günahlandırmayın və s. deyə bilərsən. Yaxşı, 98 də var burada, bir də ona baxaq. Bu şeydir, mürəkkəb tamamlıqla bağlı bir şeydir ki, C-dən sonra nə işlənəcək? Sadiyə də aynıcı bir feil işlənəcək. Ortada qalan hissəmiz isə bizim objektimizdir. Əslində, normalda biraz sadə suallar düşür, biraz çətinləşdirmiş testdir. Bu verb 1-im, objektim, bu da verb 2-imdir. Deyir ki, o günəşin altında uzanmış oğlanların su içdiyini gördü. Yəni, gördü. Yəni, see burada nəyə aid olur? Drink aid olur. Buradakı lying nə kimi işləniyir? Feili sifət olaraq işləniyir. Böyle gəlim ikinciyə baxın. İkincidə deyir ki, onlar əmr etdilər. Əmr etmək üçüncü qat görüyorsun, sonra tut ələbidir. Kim əmr etdilər? Pis davranışına görə cərimələmiş kişilərə əmr etdilər. Nəyə əmr etdilər? Cərimənin ödəmələrini əmr etdilər. Burada nə olmalıdır? Əslində, to pay or fine olmalıdır. Cərimənin ödəmələrini əmr etdilər. Sonra üçüncü yerdir de, instructor deyilir üçüncü kateqoriyadır. Özündən sonra tu tələb edir. O təlimatlandırdı. Qapıda gözləyən işçilərin hər ikisini təlimatlandırdı. Nə için? Hesabatları yazsınlar. Instructordan sonra tu işləyir. Doğrudur mu? Doğrudur. Və dördüncü yerdir deyilsin. Dördüncü yerdir notisdən sonra notis ikinci kateqoriyadır. Özündən sonra ya sadiyə də aynı cür fəil işlər. Eşi, mən gördüm. İxtiralarına görə mükafatlandırılmış professorun qapını açdığını və içəri girdiğini gördüm. Birincisi burada bir şey deyim, burada award sözü iki dəfə yanlışdır, şunu deyim. Mən ixtiralarına görə mükafatlandırılmış professorun qapını açdığını və içəri girdiğini gördüm. Notisdən sonra nə işləməli? Ya sadə, ya da aynıcılık fəil işləm. Amma and varsa, hər iki tərəf eyni olmalıdır. Ya burada opening and coming deyərəm, hər ikisini eyni yazaram, aynı, ya da hər ikisini sadə-sadə yazaram, open and coming deyərəm, yəni açlığını və girdiyini gördüm, hər ikisi sadə-sadə ya da aynı işlənə, yəni burada xətamız buradadır. Başı doğru cavab 3-dür, bir də 1-dir, 1-3. Tamam, aydın. Yüzdə də baxaq. Yüzdə burada nəyə təyinsin? Hero, qəhrəman. Qəhrəman. Qəhrəman indi qəhrəman insandır. İnsana vic deyəs deyirsən ki, sil birinci variantə getdi, vic getdi. Bir qəhrəman kim ki xilas etdiyi insanların həyatını. Sonra davam edirəm. Tanınır, yəni yenə qəhrəman kim ki tanınır, onlara tanınır. Yenə burada boşluqda qabaq, yəni burada is noun hissəsi nəyi təyinir? Qəhrəmana təyin edir. Yenə qəhrəmana nə ki deməzsən, qəhrəman nə ki deməzsən, botu da sildiriyorum. Qaldı 4 variantım. Tanınır onlara, sonra onları indi başlayacağım təyin etməyə. Onlar kimlər ki, onun haqqında hər şeyi oxuyub. Onlar kimlər ki, burada da onlar kimlər ki oxuyub deyirəmsə, onlar nəyi göstərir, insanı göstərir. Yenə insana nə deməzsən, vic deməzsən, yenə buradan vici sildim. Sonra qalan bütün variantlar doğrudur. Yəni birinci tərəf deyir ki, o qəhrəmandır. Who ya da that olar, kim ki xilas etdi insanların həyatını və kim ki dey tanınır, who yenə that, onlara tanınır. Nəyinə, hansı onlara, kimlər ki oxuyublar onun haqqında hər şey. Növbəti sınağa keçsək. Sınav 5. 5-də kimin səhvləri? Hashtag 1. Başka ne var? Hashtag 1. Sonra. Deyi taptım. Ha.
Peki. Burada deyir ki, pişiklər ailəsinin yeganə üzvləri, hansılar ki, ror, kükrəyə bilirlər, şirlər, leopardlar, pələnglər və yaguarlardır. Lakin şirlər ən yüksək səsliləridir. İndi bu cümlənin bizdən ekvivalenti soruşur. Onun pişiklər ailəsinin kükrəyə bilən yeganə üzvləri, şirlər, leopardlar, pələnglər, yaguarlardır. Lakin şirlər ən yüksək səsliləridir. Bu cümlənin ekvivalenti bizdən tələb edir. Anı oxuyaq. Deyir ki, şirlər, leopardlar, pələnglər, yaguarlar yeganə dörd pişik növüdür ki, kükrəyə bilir. Lakin digərləri şirlər qədər kükrəyə bilmirlər. Elə eyni şeydir. Elə cavab ilə ad. Doğru cavab ilə ad. Digər variantlar yanlışdır. Digər variantlar dəxsidir. Məsələn, belə deyir ki, şirlər pişiklər ailəsindən gəlir, jaguarlar, pələnglər kimi. Onlar digərləri kimi kükrəyirlər. Yox, onlar digərlərinə yüksək kükrəyə bilirlər. Ona görə bu variant yanlışdır. Sizə deyir ki, şirlərin kükrəməsi yetərlidir. Digər heyvanları qorxutmaq üçün yetərlidir. Leopardlar kimi. Leopardlar bəs pələnglər zatlar ara getdi. İkinci leopardları niyə qorxutmağa yetərli olsun? Sonra D variantı gəlsə deyir ki, pələnglər, leopardlar, yaguarlar kimi şirlər pişiklər ailəsinin üzvləri arasındadır. Kükrəyə bilən üzvlər arasındadır. Bəs ən yüksəyidir demir axı burada. Ən yüksəyidir demir. Yenə deyir ki, şirlər, leopardlar, pələnglər kükrəyə bilirlər. Halbuki şirlərin kükrəməsi is not as frightening as qorxuducu olmur. İlə əksinə şirlərin kükrəməsi qorxuducu olur. Qorxuducu olmur, yanlış. Option növbəti davam edir. 82-yə baxaq. 82 də yəni tərcümədir burada. Deyir ki, sən mağazadasan. Və you are paying your purchase. Ödənişinizi ödəyirsiniz. O 180 manat tutur. Və siz satıcıya 250 manatlıq pul verirsiniz. O sizə yalnız 50 manat qaytarır. Və ona nə deyərsiniz? O üçün 250 manatı əskinas verirsiniz. O sizə 50 manat qaytarır. Elə bir 20 manat əksik qaytarır. Nə deyərsiniz? A-da deyərsiniz ki, təəssüf ki, mən hesablamalarda yaxşı deyiləm. Nə dəxli var ki? Bura B-də bunu mənim üçün dəyişə bilərsinizmi? It is wrong size. Bu yanlış razmerdir. Yəni, ölçüdən zatdan söhbət gəlmir. Yəni, paltarı demir ki, paltarı dəyişməkdən söhbət gəlmir. Dostlar deyir ki, bağışlayın, sizi bezdirdiyim üçün siz mənə 250 manata görə xırda verə bilərsiniz. Yəni, 250 manatı xırdalaya bilərsiniz. Bu da dəxli yoxdur. Deyir ki, bu həqiqətən bahalı mağazadır. Mən bura yenidən gəlməyəcəm. Bu da məntiqsizdir. Doğru cavab nədir? Yedir ki, adam sən 250 manat verirsən, 50 manat qaytarır, mən 20 manat əksik qaytarır, 180 manatdır. İyi olar, bağışlayın məni, lakin siz mənə yetərli qədər xırda vermədiniz, verməyibsiniz. Doğru cavab iyi olar. Yaxşı, 82 deyildi, 84-də baxaq. 84 əslində çox sadə bir sualdır. Baxın, əvəzliklə isim arasında nə işlənmirdi? Təyin edici işlənməzdi. Əvəzliklə isim arasında nə işlənməzdi? Təyin edici işlənməzdi. Hansı hallarda işlənə bilirdi? Təyin edici. All, both, half varsa. Yəni, buradakı Z varı təyin edicidir. Ancaq hansı hallarda işlənə bilirdi? All, both, bir də half da nədir? Təyin edici yazmamız mümkün idi. Yəni, burada durub some Z deməzsən, most Z deməzsən, Z whole Z deməzsən, bunlar yanlışdır. Amma all Z, both Z deməyimiz mümkün. Sonra 86 var, deyəsən. 86 burada last year, hansı zamanda keçmiş sadə zaman, doğru mu? Burada nə yazaram? Wrote, keçmiş sadə zaman. Has ridden, indiki ütmüşdü. Was riding, keçmiş davam edicidir. Burada davam edici söhbət getmir, burada everyday, hər gün deyir, keçənləri keçmiş sadədir. İndi gəldim ikinci tərəfə baxıram, ikinci tərəfdə burada since-i görürsünüz. Since-dən sonra hansı zaman işlənməli idi? Keçmiş sadə zaman işlənməli. Doğru mu? Since-dən sonra hansı zaman işlənməli idi? Keçmiş sadə zaman işlənməli.
Burada kesmiş sade zaman took place olabilir mi? Olar ama has taken place olmaz mı? Yanlış. Ve since'in de kabağında ne işlenmeldi? Bitmiş zaman işlenmeldi. İşlenmi, işlenmi. Jason ve Richard her gün işe velisbet sürüldü. Lakin gaza getirdiğinden beri avtobusla gidiyor. 87. Eyni şeydi. Bak, eyni tipi soru. Last month and summer'da geçen ay geçmiş sade zaman. Doğru mu? Have seen gitti. Have seen gitti. Bu varyantta yanlış. So. 3 tane varyant kaldı ki. Mən geçen ay müəllimi gördüm. Hansını ki mən universitetdə qutarandan bəri görmürdüm. Yaxşı. Burada since-dən sonra hansı zaman yazacaqsan keçmiş sadə. Baxsan A-da da var, B-də də var, Y-də də var. Və since-in qabağında hansı zaman yazardı? Bitmiş zaman. Amma Y-də yoxdur. Y variantı yanlışdır. Ya A-dı ya da B variantı. İndi burada tərcüməyə yetmək lazımdır. Deyirəm ki, keçən ay müəllimimi gördüm. Hansını ki mən universiteti qurtarandan bəri görmürəm, yoxsa görmürdüm. Geçen ay müəllimimi gördüm. Kimi ki, mən universiteti qurtarandan bəri görmürəm, yoxsa görmürdüm. Görmürdüm. Çünki axı keçən ay görübsən axı. Universiteti qurtarandan bəri görmürdüm. Ona görə indiki bitmiş yox. Nə götürəcəm? Keçmiş bitmiş zaman götürəcəm. Doğru cavab B. Sonra növbəti 87-dən sonra. Seksen dokuz. Cümle tamamlığa dair sualdı. Şərt səhvmişim sadece. Deyir ki, o bilmirdi. Sual versen neyi bilmirdi? Bu ne cümlesi? Tamamlıq budaq cümlesi deyir. Budaq cümlesi ne formada işlenirdi? Nəqli sırada. When-di, why-di, if-di, how-di, lezzet-di, bağlayıcılarımızdır. Bağlayıcıdan sonra ne yazmalı? Müftadi xəbər. Fikir versen hamısında müftadi xəbər. Bunda başqa nəyə görə variant çıxa bilərəm? Burada xəbərə görə. Xəbər hansı zamandadır burada? Didn't know, keçmiş zaman. Mən bilmirdim, keçmiş zaman. Onda bilmirdim, keçmiş zaman. Onda sağ tərəfdə də hansı zaman işlənəcək? Burada da keçmişdən. Yəni bura keçmişsə sağ tərəfdə nə olar? O da keçmiş olar. Onda ikinci variant has failed yanlışdır. Speaks yanlışdır. Yəni bunları silərəm. Qalan bütün variantlar doğrudur. Yəni qalan digər variantlar hamısı keçmişdir. Receive keçmişdir, would join keçmişə nəsələ gəlirsən burada. Had invited de keçmişmiş zaman. İndi maksimum burada sizi çalışdıran variant birisi nə olub? Bax bu birinci variant çalışdırıb ki, birinci variantı niyə götürdü axı? Bəli, birinci variantı... Bəli, məli, mən o aslında çalışdırdı ki, veyindən sonra bəs deyirdi, olmur. Bəli, bəli, mən də onu deyəcəyim ki, birinci variant... Mənim səsiniz getdi. Yox, getmiyorum. Narraton buradayım. Bak, tamamlıq budaq cümləsində, tamamlıq budaq cümləsində. When-dən what time-dan sonra indiki bitmişdən başqa bütün zamanlar işlənə bilər. Yəni, hər zaman necə deyirdik? Deyir ki, tamamlıq budaq cümləsində when-dən və what time-dan sonra indiki bitmişdən başqa bütün zamanları işlətməyimiz mümkündür. Yəni, belə çıxı ki, onda keçmiş işlənə bilər mi? İşlənər. Amma zaman budaq cümləsi olsaydı, zaman budaq cümləsində bütün bitmişlər yanlış idi. Tamamlıqda yalnız indiki bitmiş yanlışdı. Amma zaman budaq cümləsi olsaydı, zamanda bütün bitmişlər nədir? Yanlışdı. Məlim, o zaman when varsa biz bunun zaman yoxsa tamamlıq olduğunu bilmək üçün yenə də ilk cümləyə fikir verməliyik ki, görək niyə sualına cavab verir yoxsa yox. Ayysa, nəyi sualına cavab verir yoxsa yox. Bəli, o bilmirdi nəyi. Bəli, nəyi bilmirdi bu tamamlıq budaq cümləsində. Və tamamlıq budaq cümləsində də when-dən sonra indiki bitmişdən başqa bütün zamanları yaza bilərsiniz. 89-a baxdıq. Tamam. Sonra neçə baxaq? 98-ə qədər. Hansı 90? Budur. Ha, budur. 90-da din niyə olmur? Niyə allergiyası var? Ha. Bu vacibdir müəyyən etmək. Sual isə nəyi müəyyən etmək? Bu tamamlıq qıdağı cümləsidir. Onun allergiyası var. Birincisi burada
Tu olmasaydı, onun niye alerjisi var diyebilirdim. Ne zaman alerjisi olur onu da diyebilirdim. Harda alerjisi olur onu da diyebilirdim. Şurası burada ki değişen nedir? Burada tu varsa, yazda yazsa belə bir qayda demişdi. Zəfliyin sualları söz önüyle işlenmez. Yani burada how to, when to, where to, bir de why to demeyeceğim. Ne diyeceğim? What to diyeceğim. Onun neye alerjisi var? Olacaq. What is she's actually allergic to olacaq. Onun neye alerjisi var? To olmasaydı o niye alerjisi var diyebilirdim. Çünkü niye to'dan sonra tamamlık yazmalısın. To'dan sonra da ne yazmalısın? Tamamlık yaz. Sonra nöbeti. Doksan sekize kadar. Yoxdur 98'e kadar son. Tamam, 98'e bakıram burada. 98. Deyir ki, hansı sözler aren't close in meaning? Məna cəhətdən yaxın deyirlər. Hansı sözler məna cəhətdən deyirlər? Nə deyir? Yaxın deyirlər. But diligent nədir? Çalışqan. Industrious nədir? Çalışqan. Hardworking nədir? Çalışqan. Üçü də nə deyir? Məna cəhətdən yaxındır. Üçü də nə deməkdir? Çalışqan, məna cəhətdən yaxın sözdür. Amma burada prominent, dahi və ya görkəmli deməkdir. Unknown, tanınmayandır. Temporary, müvəqqəti deməkdir. Yəni, əlaqəsiz sözlər. Yəni, məna cəhətdən yaxın olmayanlar, onda hansılar oldu? 1, 4, 1, 5. Sonra növbəti 100 var. 100-cü. 100-cü də burada bağlayıcımız nə deyir? While-dır. Adi zaman uzlaşmasına variant çıxa bilərmi? Çıxarım. Məsələn, 3-cü də have indicated work keçmiş. Olmaz. Sonra eyni zamanda 5-ci də works indiki work keçmiş. Orada axırdakı q artıq düşüb. O səhvən olan bir şeydir burada. Onu deyim məsələn. Bu belə olmaz. Yəni səhvən düşüb. Burada nə olacaq? Were olar. Yaxşı mı? Yəni works-lə were ola bilərmi? Olmaz. Yəni biri indiki, biri keçmiş ola bilər mi? Olmaz. Yanlışdır. Bax, şimdi nə variant qalır? 1, 2, 4-cü variantda qalır. Bunlar hamısı doğrudur. Deyirəm ki, onlar evdə işləyirdilər. While we were in the garden. Biz bağda olarkən. Ya da they were in the house. Onlar evdə idilər, biz bağda işləyərkən. Ya da onlar evdə işləyəcəklər, biz bağda olarkən. Bütün variantlar verilir. Sonra növbəti... 6-ya geçelim. Sınav 6'da kimin nə sualı var? Yoxdur sual sınav altında. Yazmıyoruz. Tamam. Bəs indi sınav 1.1-də, 1.2-də kimin sualları onda ora keçəydi? Hem onda sınav 1.1'de kimin ne sual var? Tamam. Aha, 1.1. Hashtag 2 var ha. Tamam, hashtag 2 var.
Eştirakçıda da burada tercümede deyir ki, something drops out of the bag of a person walking in front of you in the street. Küçədə sizin qarşınızda gəzən insanın çantasından nəsə yerə düşür və you pick it up, siz onu götürüb, return it to her, ona qaytarırsınız və izahat verərək qaytarırsınız və nə deyərsiniz? Adı deyir ki, bağışlayayım, mən bunu indicə, adı deyəsiniz, bağışlayayım, mən bunu indicə sizin çantasına düşdüyünü gördüm. Here you are, buyurun. Elə cavab elə adlı. B variantı, mən bilmək istəyirəm bunun kimə məxsus olduğunu bilirsinizmi? Adamın əşyasıdır, onu niyə elə soruşursan ki? Sədə deyir, bağışlayayım, mən bunu indicə tapışım, istəyirsinizmi? Zaten onu niyə istəməsin ki? Dedə deyir, bağışlayayım məni, siz əşyalarınızın qayğısında daha diqqətdə qalmalısınız. Amma burada verdiyimi demirsən axı, verdiyin de vererek izahat vererek qaytarsan, necə deyirsən? Yedə de diqqətli olun, sizin çantanız açıqdır, nəsə itirə bilərsiniz? Adam zaten itirir də, yəni o götürdüyü gələk qaytarasan ona. Doğru cavab nədir? A variantı. Sonra 84. Bir dəqiqə 84, 86. 84. Aa, bunlar qalıb ki. Neyse, durdu bir dəqiqə. Dəqiqə özür sayımı təmizliyim. Üzərində qalıb. Tamam, şu neyse. Tamam, qayda ora. Aha, burada 1.1'de 84 son. Burada deyir ki, mən pula görə narahat değildim heç vaxt. I never worried. Heç vaxt pula görə narahat olmurdum. When I was a student, mən tələbə olarkən. Tələbə olarkən pula görə narahat olmurdum. Hətta baxmayaraq, nəyə baxmayaraq? Pulun olmamasına baxmayaraq. Başa düşdünüz, pulun olmamasına baxmayaraq. Yaxşı, burada fikir versəniz. Orada ne və nədir cümlədə nə yaradır? İnkarı yaradır. Ne və inkarı yaradır. Buradakı ne və. İnkardan sonra ikinci inkarı yaza bilərsiniz orada. Yox. O zaman mən burada siləcəyimiz variantlar hansılardır? Non-u silərəm. Nan-ı silərəm. No ilə nan variantı nədir? Getdi. Sonra inkardan sonra nə işlətmirəm? Sam işlətmirəm. Bu da yetdi. Söhbət burada nə gedir? Puldan gedir. Pula da many demərəm. Bu da yetdi. Söz cavab hazırdır. Any variantı. Any. Yəni əslində burada any money deyir. Any money. Burada money sözünü təkrar etməmək üçün yazmamışam. Yəni deyir ki, heç pulum olmamasına baxmayaraq pula görə tələbə vaxtı narahat deyildi. Aparsa money sözü əvvəldə var deyə burada ikinci money sözünü silmişik. Sonra 84-də alaqdıq. Dayan. Emerge sözünün mənası ortaya çıxma, peydə olmaq deməkdir. Elə appear sözünün sinonimidir. Ortaya çıxma, peydə olmaq deməkdir. Yəni, ortalığa çıxma. Yaxşı. Sonra növbəti 84-86. 86-cı sualda burada bəzi şey, layley feillərini bilmək lazımdır. Yəni, bir dənə özüm qısaca burada yazım. Bax, to lay nə deməkdir? Bir dənə bunu bilsəniz, yetkər olardır. Lay nədir? Uzatmaq, qoymaq, sərməkdir. Bunun keçmiş və forması nədir olur? Lay, lay şəkildir. Tərcüməsi nədir? Uzatmaq, yerləşdirmək, yerləşdirmək ya da qoymaq və ya sərmək mənasında da nədir işlətməyimiz nədir? Mümkündür. Yəni burada yazacağımız yəni yazılan burdakı late nəyin üçüncü formasıdır. Lay feili, uzatma feili üçüncü forması. Tutaq ki deyirəm ki he has laid or he has laid the table. O süfrəni sərib, yəni stolu uzadıb, yəni stol açıb, yəni süfrə açıb. Bu günlər o bu günləri süfrəni sərib has laid. Yəni fikir versəniz burada xəbərimiz nədir? Has laid. İndi burada he-yə sual versəm, nə ilə soracaq? He-yə sual verəmsə, he-yə nə ilə sual verəcəm? Who ilə sual verəcəm? Olacaq, who has laid
the table today. Bugün süfrəni kim açıb ya da kim sərib? İndi burada sizi çaşdırmaq üçün biz ne edilir burada? Sizi çaşdırmaqdan ötürü burada. Normalde izlə həzi qısa formada yazmaq mümkündür mü? Bəli, mümkündür də. Yəni izlə həzi qısa formada yaza bilərik mi? Yaza bilərik. Yəni buradakı həzi silib apostrof şəklində yaza bilərəm mi? Yazarım. Bu qəsdən yazılmış bir şeydir ki, siz oradakı apostrof s-in iz ya da həz olduğunu özünüz müəyyənləşdirirsiniz. Yaxşı mı? O şimdi buradakı nədir? Həzlə etdi. Kim stolu açıb bu günləri? Tamamlığımız nədir? Məhsuna və çevir deyirsə. Tamamlığımız burada nədir? The table-dır. Bunu qoyum yuxarı. Tamamlığımız nədir? The table. Necə çevirdi? Table-ı gətirib yazdırım aşağı. Bitmiş zamanda yuxarıdakı has late. Ortaya ne yazmaq lazımdır? Been yazmaq lazım. Ortaya da bir dənə been yazsa. Has been late deyirsə. Və sual verəndə də bir dənə has-ı neynəmək lazımdır? Qarşıya keçirmək lazımdır. Has-da buradan bir dənə silib qarşıya keçirdirəm. Has the table been late? Belə bir variant axtarıram indi. Görüm hansı variantdə var. Bu da harda var? C-də var. Stol kim tərəfindən açılıb bu günləri? Proza bu gün sözü yazılmıyor bir dənə. Məlim, is late? Səsin qırıq-qırıq gəlir. A variantında is late necə gedir məna olaraq? Məna olaraq deyir ki, stol açılır kim tərəfindən? Stol kim tərəfindən açılır? Doğrudur, mənası doğru. Proza zaman baxımından yanlışdır o. Yəni, niyə zaman baxımından yanlışdır? Çünki indiki zamanın məhsul növü deyil axı yuxarıdakı cümlə. Yuxarıdakı cümlələrimiz bitmiş zamandır. Sən bitmiş zaman məhsul növü yaratmalısın. Stol açılır kim tərəfindən? Bu düzgün dəsində. Hansı cümləndir? Məsələn, deyirəm ki, Tom lays the table every night. Hər gecə stolu Tom açır. Hər gecə stolu kim açır? Tom açır. İndi burada məhsul növü çevirsəm, belə olacaq ki, the table is laid every night by Tom. Stol açılır Tom tərəfindən hər gecə. Yəni burada is laid indiki zamanda məhsul növü forması yaradır. Amma bizdə bura indiki zaman deyil, bitmiş zamandır. Aydın oldu yoxsa yox? Ya da məsələn nə oldu? Biraz qəliz oldu. Sadəcə iz olursa əgər nə fərqi var ki, məsələn a variantının olmamasının? Mən başa düşmədim. Tamam, yaxşı. Verəyim. Silirəm heç o cümlələri qoyuram, sual cümlələrini qoyuram kənara. Bir dənə belə cümlə yazaq. Bu cümlələr gəl məhsulə çevir. O birinci cümləmiz nədir burada? Tom hər axşam süfrə açır. Sevirsən, necə sevirdin? Is late. Burada problem var. Ya to be istəyən verb sifətini alsa, o lay fiilində üç sənə forması necə olur? To lay, late, late şəklində olur. Doğru mu? Bunlar da azıqda herhalde. Tabii yok. Lays indiki zamanda yazsan ki, Tom süfrə açır hər axşam. Süfrə açılır Tom tərəfindən hər axşam. Is late deyəsən ki, istəyən verb sifətini. Verb sifətini late. İndi yaxşı, bu cümləni mən bitmiş zamanda yazsam necə yazarsınız? Desəm ki, Tom süfrəni açıb, bu günləri açıb ya da bu axşam açıb. Bitmiş zamanda necə olur? Həz üstəyə verb üç olmur. Bax, bitmiş zaman strukturu budur da, yəni həv üstəyə verb üç. İndi Tomsa üçüncü şəxsdə həz üstəyə verb üç olur. Və lay fiilində üçüncü forması necə olur? Və yuxarıda yazmışam da, laid olur da. Üçüncü forması laid olur. Onun olur, has laid the table, Tom açıb süfrəni, this evening, bu axşam süfrəni Tom açıb. Və buradakı has late, bitmiş zaman. İndi gəlin bu cümlənin məhsul növü çevirin. Çevirsəniz necə olacaq? The table, necə çevirirsiniz? Bitmişdə isə ortaya nə yazmaq lazımdır? Been yazmaq lazımdır. The table has been laid by Tom this morning, this evening. Nöqtə. Süfrə açılıb Tom tərəfindən bu axşam. İki dənə bu cümlə görsə, bu iki cümlənin məhsul növüdür. Yəni, indiki zamanda məhsul növü is late olur, bitmiş zamanda isə məhsul növü nə olur? Has been late şəkildə olur. Sadəcə sual verəndə bir dənə has-nə izi qabaq etsən, yerə qeyri-adı bir şey yoxdur.
Yani bu cümlelerin şeylerdi. Mesela A variantı indiki zamanın məçlubu da kim tərəfindən açılır, C variantı kim tərəfindən açılıb deyir. Laf elə orada gəlsə, indi gəlin bu cümləyə təzədən sual verək. Gəlin bu cümlədə Toma sual verir. İndi bu cümləyə Toma sual versin, necə sual verəcəksiniz? Necə olacaq burada? Who, doğru mu? Who, qabağa nə keçəcək? Qabağa nə keçəcək? Is, who is, the table, late, late by. Da every night da yazmayayım, uzatmayayım cümle. Necə oldu? Who is the table laid by? Süfrə açıldı kim tərəfindən? Buradakı who da nəyi göstərir? Bir dənə Tom'u göstərir. Kim tərəfindən açıldı göstərir. İndi gəl aşağıdakı cümlədə Tom'a sual verək. Versiyonu necə olacaq? Who qabağa nə keçəcək? Has the table been laid by? Sual. Ben yine burada Tom'a sual veriyorum. Yine who deyirəm. Ve karşıya da neyi kesildirəm? Bir tane has'ı kesildirəm. Has the table been laid olur ki, süfrə açılıb kim tərəfindən? İndi bu akşamı zat da yaza bilərsiniz. Aslında uzada bilərsiniz bu cümle. Oysa o cümleyə görə də yazmıram. Görəsiz deyim. İndi yaxşı. Baxın, sizə indi fərqləri nə olar burada? Bu ayla. Ayla senin fərqi nə oldu? Fərqi sadəcə nədir? Zaman fərqidir. Yaxşı mı? Sadəcə fərqi nədir? Zaman fərqidir. Stol açılır kim tərəfindən? Yəni həmişə açılır. Stol açılıb kim tərəfindən? Bu isə indiki hükmü zamandır. Amma yuxarıda da nə yazıb orada? Has laid yazıb. Məlim, onda B-yə çıxır ki, orada lays olsa A variantı düz olurdu. Əlbəttə ki, bayaqlar yazdığımız üçün. Təşəkkür edirəm. Burada yazılır. Təşəkkür edirəm. Buyurun. Yaxşı, növbəti. Hansı sual idi? 86. Növbət, 86'dan sonra 87. Negatif soruşur. Adı nə yanlışdı? Nice end olmaz burada nə işlənirdi? Nice nor olardı. Nice end olmaz. Nə işlənir burada? Nice nor olardı. B variantında Ayze nor yox, Ayze nə işlənirdi? Or işlənirdi. D-də boz inkarda işləməz bu getdi. D variantı nice doesn't 2 inkar ola bilər mi? Olmaz. Bu da yanlışdı. Doğru cavab nə qalır? Y qalır ki, yədə burada eyes ordu, ya, ya da deməkdir. Prosto doesn't-dan bir yerdə işləndə artıq inkarlıq yaradır. Doğru cavab Y. Aydındır bu 90. Sən sual heç bilmədin. 87 daha doğrusu. 87-dən sonra 88 deyəsən. Hə? 88, 89, 90-a. 88-də baxa. Burada truza sual verirsən, həqiqətə sual verirsən. Nə ilə? Əlbəttə ki, what-la sual verəcəksən. What deyəcəksən. Bundan how variantı yanlışdır. Bir də ki, bir də çox bəsit bir şey deyim. Sən burada həqiqətə sual verirsən də, düzdürmü? Sual verdiyiniz şeyi təzədən sual cümləsində təkrarlamayın. Elə şey ola bilməz axı uşaqlar. Yəni bu bir şeyin altında xəsib sual versən isə, sən onu bilmirsən deyə sual verirsən. Doğru mu? Və onu təkrarlamazsın. Yəni burada truth sözünü bax fikir versən, B-də, C-də, D-də nədir? Təkrarlan. Yəni bunları silin getsin də çox bəsit bir şeylərdir. Və burada da avari ümumiyyətlə həddiyə sual verir. Həddiyə də həddlə tunu ayırıb sual verə bilərsiniz. Belə bir şey ola bilərmi sizə? Həddlə tunu ayırıb. Mən elə bildim burada bitmiş zamandır. Ona görə qarışdırmışam onu. Hə. Yuxarıdakı cümlə nədir sonra bax. Bəli, A götürmüşdüm orada elə. Heç bir şey aydın oldu. Hattuya da necə sual verəsən? Didlə sorarsan, did she have to deyərsən. Doğru cavab nədir? Y variantı. O, ona nəyi deməli oldu? Yəni, həqiqət. Sonra 89 da var. 89 da burada trouble nə deməkdir? Narazçılıq yaratmaqdır. Sinonim nə ola bilər? Boza. Canlı sıxmaq, o da bezdirmək, narazçılıq yaratmaq. Sinonimdir. Persuade inandırmaqdır, fulfill həyata keçirmək, reallaşdırmaqdır, investigate araşdırmaqdır, fraud fırıldaqlıq gəlmək deməkdir, amma səhv yazılır orada, fraud isimdir, əslində fail forması defrauddur, defraud olmalıdır, fırıldaqlıq gəlmək, aldatmaq, kərəkbazlıq gəlmək, yoxşu mu, saxtakarlıq etmək də defraud olmalıdır, fraud sadəcə isim formasıdır. Doğru cavab nədir? A variantı. Boza ilə trouble, ikisi də sinonim kimi işlənir. Narazçılıq yaratmaq. Sonra 90-a da baxaq. 90-cı sual biraz
Taşlıcı sualdır. Yani həqiqətən taşlıcı sual. Necə yəni? Belə deyək də. Normalde siz sualı həll edərkən, məsələn, təyin budağı cümləsi dair suallar işləyərkən, hər zaman boşluğun qabağındakı isimə baxırsınız. Edward'ı görüb elə who, whom, that yazırsınız. Ya da burada boşluğun adı everything'ı görüb which, that boşluq nəsə yazmağa çalışırsınız. Amma bu təyin budağı cümləsi olsaydı, keçərli olardı. İş olsa bu təyin budağı cümləsi deyil. Nə cümləsidir bu? Tamamlıq budağı cümləsidir. Yəni harda anlayıram bunu? Oxuyun cümləni. Onlar çalışdılar ki, hər şeyi öyrənsinlər haqqında. Nə haqqında hər şey öyrənsinlər? Ya nəyin haqqında ya da nə haqqında? Burada sual verirsən nə ya da nəyin sualının hansı cümləsi cavab verir? Tamamlıq cavab verir. Demək ki, bu nə cümləsi? Tamamlıq budağı cümləsidir. Və tamamlıqda da nəyinə lazımdır? İkinci cümlə oxuyub sual vermək lazımdır. Müəllim onlara izah etdi. Müəllim onlara izah etdi. Sual verir. Nə izah etdi ya da nəyi izah etdi? Da nə olacaq? Vot. Müəllimin onlara izah etdikləri şey haqqında hər şeyi öyrənməyə çalışdılar. Və yerdən birinciyə deyir ki, o nəsə izah edə bilmədi Edvarda. Nə barəsində? What she learned yesterday. Dünən öyrəndiyi şey barəsində. Sizində də cavab olacaq what. Çünki bu tamamlıq budur açıq məsələ. Növbət 91. Bak. 91-də deyir ki, mətnin əsas məqsədi nədir? Nədən danışır? Radarın təbiətindən, yəni quruluşundan, işləmə prinsipindən danışır. Cavab adır. Amma çox tərəfi götürür burada D yazıb. Məsələn, bu səhv yazıb, o ki, səhv götürüb D yazıbsan. Radarın tarixi. D yazmışam. Bəli, D yazıbsan. Radarın tarixi yazmışam. Alternativlər yazmışam. Alternativ yazmışam. Alsın, o da yanlış. Radarın tarixi deməsi bu bir niyə deməsi? Çünki radarın yaranma tarixi yoxdur orada. İnkişaf tarixi yoxdur. Sadəcə deyir, radarlarla radio dalğalar göndərirlər və eho qəbul edirlər, məsafəni müəyyən edir və s. Tarixdən danışmır. Radarların alternativləri, yəni əvəz ediciləri, elə bir şey var idi orada. Yəni, deyirdi kimi, radarın əvəz edicisi filan şeydir. Təzə bir qurum çıxardırlar. Ya da alternativi falan şey deyir. Bir şeyler deyir misin sen? Ya alternativ yani əvəz edici deməkdir. O şu mətində bax, nədən danışır? Radardan, hər yerə baxsan radar, radio siqnallar, radar, radio siqnallarda radar göndərir, radar. O şu baxırsan hər yerdə radardır. O şu bu nədən danışır? Radardan danışır da bu mətn. Yəni əvəz edici diğer şəbəsi falan qurub. Elə bir qurubdan danışır. Baxın burada da radarın nəyindən danışır? İşləmə prinsipindən danışır. Deyir, radio dalğalar göndərir, sonra eho əldə edir və onlar məsafəni müəyyən edir və s. Ona görə cavab orada A variant. Yaxşı, növbəti 91-94 var ha. Deyir ki, hansı sualın cavabı yoxdur? Məsələn, radio dalğalar saatdə neçə kilometrindən, yox saniyədə neçə kilometrindən hərəkət edirlər? Bu var. Saniyədə neçə kilometrindən var? 300 min zad olmalıdır burada. Kirvəsində de yaz 300 min kilometr. Saatdə 300 min kilometrindən hərəkət edirlər. Var. Sonra deyir ki, pilot radardan nə zaman istifadə etməlidir? Yaxındakı obyektləri müəyyən etməlisi. O da var mətində. Navigasiyanın deyil, alternativ yolu nədir? Radardır. Radar hansı dalğalardan istifadə edir? Radio dalğalardan. O da burada radio dalğalardan istifadə edir. Və cavabı olmayan variant hansıdır? S variantı. İnsan mağarada nə zaman qışqırır? Deyirəm, mağarada insan nə zaman qışqırır? Məntiqsiz cümlədir birincisi. İkincisi, mətində elə bir şey demir. Mağarada insan nə zaman qışqırır? Sadəcə bir cümlə keçir ki, mağarada deyir ki, əks səda eşidirik. O onun olmağı o demək deyil ki, mağarada insan nə zaman qışqırır? Elə bir şey demək deyil. Hə, burada bir dəqiqə. Hə, bax burada hardadır mağarada? Deyir ki, insan mağarada qışqıran zamanı
İki, radarların əsas işləmə prinsipi, mağarada qışqırmağı radarın elə işləmə prinsipinə nümunə göstərə bilərik. İnsanın mağarada qışqırmasını, qışqıran zaman yaranan şeyi, baş verən şeyi radarın işləmə prinsipinə nümunə göstərə bilərik. Amma demir ki, insan mağarada nə zaman qışqırır? Qorxanda, qorxmayanda, nə belə şeylər demir ki, yəni məntiqsiz bir şey. Başım, cavab nədir? C variantı. Cavabımız orada nə deyilsə deyil. Sonra növbəti suala baxaq. 94-ə baxdım. 98-ə qədər var. Yoxdur 98-ə. Tamam 98-ə baxaq. 98-ə burada yazsan ki, exciting sifətdir. Sodan sonra nə işlənir? Sifət ya da zərf işlənirdi. Deyir ki, oyun elə həyəcanlı idi ki, mən onu bitirmək istəmirdim. So that. Olar mı? Olar. Sonra enough-da qayda necə idi? Məsələn, good enough deyirdi. Doğru mu? Sifət sonra enough işləyir. Amma enough money deyirdi. Enough-dan sonra isim işləyir. İndi burada good enough deyirəmsə, exciting enough da deyə bilərəm mi? Deyərəm. Deyirəm ki, oyun kifayət qədər həyəcanlı idi. Mən onu bitirmək istəmirdim. Sonra üçüncüyə gəldiyi də üçüncü. Yanlışdır. Çünki so-dan sonra isim gəlməz. Buradakı fikir versən, mətnə deyil, isimdir. Exciting-də burada nə kimi işlənir? Sifət kimi işlənir. So-dan sonra isim gəlməz. Bu yanlışdır. Sonra eyni zamanda enough exciting olmaz. Exciting enough olardı. Bu da yanlışdır. Enough-dan da sonra nə işlənməz? Təkcə sifət işlənməz. Yəni isim işlənərdi. Yəni exciting enough olardı. 2-dəki kimi. Beşinci ama doğrudur. Beşdə such an exciting match that deyə bilərəm mi? Deyərəm. Deyir ki, elə həyəcan verici oyun idi ki, satsdan sonra nə işlənirdi? İsim işlənirdi. İşlənir mi? İşlənir. 5-ci variant doğrudur. 1, 2, bir də 5 olur. Elə həyəcan verici oyun idi ki, mən onu bitirmək istəmirəm. Sonra növbəti 99-a baxaq. 99-da burada bizim cümləmiz belədir ki, deyir ki, monitor yoxlayıb tələbələrin siyasını. Monitor deyilən şey, kompüterin monitoru da ola bilər. Məsələn, ekran da ola bilər. Bir də növbətçi mənası da var. Yəni, cansız bir şey də ola bilər. Şəxs. Yəni, mən monitora növbətçi kimi də baxa bilərəm. Bir də televizyon ekranı yoxdur. Adi display gözü ilə də baxa bilərəm. Burada məna cəhətdən hansı bizə yaxın? Üzürüm, monitor, yəni növbətçi tələbələrin siyasını yoxlayıb. Tələbələrin siyasını kim yoxlayar? İnsan yoxlayar, doğru mu? Onda mən burada monitora it demərəm getdi. Və burada yoxlayıb deyirəmsə məlum növdür. Buradakı da onda apostrofesi nədir? Həzin qısa formasıdır. Onda iz də demərəm getdi. Eyni zamanda dip də demərəm getdi. Qaldı ikinci və üçüncü variantlar. Həsi doğrudan mı yoxlayıb? Yəni növbətçi yoxlayıb. Həsi doğrudan mı? Lakin müəllim yoxlamayıb. Deyə bilərəm mi? Deyərəm. Cavab nədir? 2-3. Və yüzüncü suada baxsa. Yüzüncü suada ismimiz nədir? Faklar. Necə isimdir? Sayılan cəmsimdir. Yaxşı. Sayılan cəmsimsə enough facts deyə bilərəm mi? Deyərəm. Kifayət qədər faktlar. Very many olduqca çoxlu fakt deyərəm mi? Deyərəm. Numerous çoxlu faktlar deyərəm mi? Deyərəm. Amma a great deal of ilə amount of-u demərəm. Çünki a great deal of ilə amount of-dan sonra sayılmayan isim işlənir. Sayılma isim işlənir. Yəni, bu da dəfələrlə demişik ki, yəni burada sayılma isimlər işlənir, miqdar göstəricilər içində də qeyd etmişik ki, a great deal of the small amount of a large amount of-dan sonra sayılma isim işlənir. Yəni, sayılan cəmi isim işlənməz. Doğru cavab 1-3-4. Yaxşı, bunu da dedi. Yəni, indi 1.2-yə. 1.2-dən kimin nə sual var? Səysən 1-dən səysən 4-dək. Sağ ol, Nərmin. Tamam, bax. 82-dən də 86-ya gedər. O, şimdi 81-dən 86-ya gedər də. Deyir ki, I read, mən oxuyuram, fictional stories, uydurma hekayələr, yəni fantastik hekayələr oxuyuram, from time to time, arada bir, yəni zaman zaman, yəni arada bir, ne edirəm, fantastik hekayələr oxuyuram. Bu cümləyə bizdən nəyi soruşur? Ekvivalentini soruşur. Ada deyir ki, mən istifadə edirəm hər bir şansdan. Ada deyir ki, mən istifadə edirəm hər bir şansdan fantastik hekayələr oxumaq üçün.
Onda mən tez-tez oxuyuram axı, o anlamı gəlir. Nə edirəm? Tez-tez oxuyuram. Amma yuxarıda yazım ki, mən zaman-zaman, yəni arada bir fantastik hekayələr oxuyuram. Onda bu variant nə deyil? Yanlışdır. Belə deyək ki, mənim vərdişim var, fantastik hekayələr oxumaq vərdişim var. Bu da yanlışdır. Yəni adam arada bir oxuyur. Sonra gəldik D variantına baxsa, D variantı deyək ki, mən frequently tez-tez fantastik hekayələr oxuyuram. Bu da yanlışdır. Yenə deyək ki, mən nadir hallarda qaçırdıram fantastik hekayə oxuma şansını qaçırdıram. Onda nadir hallarda qaçırdıram. Sonra mən yenə neyinirəm? Tez-tez oxumuş oluram. Doğru mu? Doğru cavab nədir burada? C variantıdır ki, mən fantastik hekayələri quite occasionally, tamamen təsadüf hallarda oxuyuram. Tamamilə təsadüf hallarda oxuyuram. Yəni yuxarıdakı cümlənin nəyi olur? Equivalent. Sonra gəldik 82-yə baxaq. 82-də normalda şəhəri görüb birbaşa in yazmışsınız. Məsələn in Baku, in Prague və s. Amma burada in olmayacaq, tamam ayrı bir söhbətdir. Belə bir ifadə var ingilis dilində. Yəni bunu əzbər bilməyiniz məsləhətdir. Nədir ifadə? Have been to somewhere. Haradasa olmaq deməkdir. Have been to somewhere. Uşaqlar nə deməkdir? Haradasa olmaq deməkdir. Haradasa olmaq deməkdir. Yəni, mən sənə üçün deyirəm ki, I have been to America. Mən Amerikada olmuşam. Tutaq ki, twice, iki dəfə olmuşam. Yəni, haradasa olduğumuzu nədə göstərir? Və in America deməyəsən. I have been to America deməyəsən. Yəni, burada da onda nə işlədirəm? Have you ever been to deyərəm? Yəni, yazacağımız şey nədir? To-dur. İndi gəldim ikinci tərəfə baxaq. İkinci cümlə. Bax, ikinci cümlədə isə burada go-dan sonra söz önü yazmayacaqsın. Normalda go to zat deyirsən, amma burada to deməyəcəksin. Niyə? Çünki ingilis dilində bunu hər halda bilirik. Here, bura, there, ora, sonra abroad, xaric, sonra upstairs, yuxarı mərtəbə, downstairs, aşağı mərtəbə, sonra və yaxud da home sözünü bura əlavə edə bilərsiniz ki, bunlar yer zərfi kimi işləndikləri üçün, bunlar yer zərfi kimi işləndikləri üçün özlərinin qarşısında, yəni qarşılarında istiqamət bildirmək üçün sözünü tələb etmirlər. Yəni burada come here deyirsiniz də, düzdürmü? Come to here deməzsiniz, come here deyirsiniz. Ya da I go to abroad demərəm, nə deyərəm? I go abroad deyərəm. Yəni burada da nə iş deyəcəm? Go to deyə yox, go deyə deyəcəm. Doğru cavab o zaman nə qalır? C variantı. Sonra gəldik növbəti 83-ə baxaq. 83-də deyim ki, bu kişinin hekayəsidir. Kiminki ideyaları çox insanın həyatını xilas edib. Kiminki ideyaları burada nə olacaq? Whose idea olacaq. Çünki isim gəlir baxaq. Kişinin hekayəsi, kişinin hekayəsidir. Onun ideyaları xilas edib də burada his ideyası. His-in yerinə nə yazarsınız burada? Whose yazarsınız da, yəni kiminki ideyaları xilas edib. Sonra 84-cü suala gəldikdə 84-də burada ask the one daddy want to know-dan sonra nə işlənməzdir? Z bağlayıcı işlənməz. Məhz buna görə B variantı nə? D variantı nədir? Silirəm. Bunları sildik. Sonra Y variantı ona görə silə bilərəm ki, burada had been work hansı zamandır? Keçmiş, bitmiş zamandır. Yadda sağın, keçmiş, bitmiş zaman. Yalnız keçmiş zamanla uzlaşar. Keçmiş bitmiş zaman. Yalnız keçmiş zamanla uzlaşar. Yəni bura ask yox, nə olar burada? Asked olardı. Nə artıradım burada? Sonuna id artıradım. Qaldı aynan C variantı. Hə, indi gəl bunu izah edim. Belə bir qayda var, bu vacib bir şey. Baxın. Tell somebody something işlənir. Kiməsə nəyisə demək. Tell somebody something işlənir. Kiməsə nəyisə demək. İndi sizə bax belə bir ifadə yazıram ki, I told that he was lazy. Öktəm. Mən dedim ki, o tənbəldir. Bu cümlə sizcə düzdür yoxsa səhvdir? Hə? Nə oldu? Çox düşündünüz. Düzdür məncə. Səhvdir. Bu cümlə səhvdir. Məsələn, mən dedim ki, o tənbəldir. Burada that he was lazy hissəsi nə kimi işlənir? Something kimi işlənir. Bəs nə yoxdur burada? Somebody hissəsi yox. Yəni, kiməsə nəyisə demək. Tell somebody something. Kiməsə nəyisə demək. Burada somebody hissəsi yoxdur. Kiməsə nəyisə danışmaq ya da demək. Demək ki, tell-dən sonra nə işləməyəcək uşaqlar? Zət bağlayısı işləməyəcək. Bu cümlə nə zaman doğru olardı? Bunu kopyalayaq.
Deyərdim ki, I told him, mən ona dedim ki, o tənbəldir. Aha, bu halda amma doğrudur. Çünki that he was lazy hissəsi nə kimi işlənir? Burada something kimi işlənir. Him bəs nə kimi işlənir? Burada da somebody kimi işlənir. Kimə dedim? Ona dedim. Nəyi dedim? Tənbəl olduğunu dedim. Yəni, tell somebody something şərtini ödədim mi? Ödədi. Demək ki, bu birinci yanlışdır. Yəni, tell-dən sonra nə işlətməyəcəksiniz? Zət bağlayısı işlətməyəcəksiniz. Zət olmaz. Olmaz. Hə, məlum növdə olmaz. İndi yaxşı bu cümlənin məhsulunu və çevirə bilərəm də. Mən ona dedim ki, o tənbəldir. Ona tənbəl olduğu deyildi. Necə deyərsiniz? He was told, ona deyildi by me, mən tərəfindən, that he was lazy, onun tənbəl olduğu deyildi. Yaxşı, bunu qoyaq. Ona mən tərəfdən, onun tənbəl olduğu deyildi. İndi yaxşı, burada by me neyse yazmaya da bilərik də. Normalda passive voice-da by me, by him izadı ata bilirsiniz də. Yəni, bunu ata bilərəm. Atsam necə olacaq? He was told, ona deyildi ki, o tənbəldi. Ona tənbəl olduğu deyildi. Deyə bilərəm mi? Deyər. Ha, onda belə çıxır ki, teldən sonra məlum növdə zət işlənməz, amma məçum növdə zət yazmamız mümkündür mü? Mümkündür. Yəni, teldən sonra məlum növdə zət yazmazsınız, amma məçum növdə nədir? Yazmağınız nədir? Mümkün. Ya da tel mi zət? Yəni, teldən sonra şəxs deyərsən, sonra zət yazarsan. Tel somebody, somebody şərtini ödəsin deyə. Aydın oldu. Yaxşı. 84 də belə, sonra yəni ki 85 var, ona baxaq. 85. Yəni needed-dan sonra nə işlənməli? Yəni dəfələrlə demiş. Needed-dan sonra to-suz, ing-siz, sadə, fail yazın, qurtardı getdi. Yəni needed-dan sonra burada fail olmalı. Eyni şey se variantında keçərək, yenə burada needed-dan sonra nə işlənəcək? Fail işlənəcək. Eyni zamanda ye üçün də keçərək. Needed-dan sonra to gəlməzdi. To-suz, ing-siz fail işlənəcək. Birbaşa fail işlənəcək. Qaldı iki dənə variantımız. Bu B variantında problem nədir? Don't need, burası düzdür amma don't need to ask olardı. Burada iki fail arasında nə yazardız? To yazardız. Üçüncü, bu əsas faildir don't need. Bundan sonra da təzən bir fail yazırsanız, arada to işlənməli. Don't need to ask olardı. O zaman doğru cavab olaraq nə variantı qalır burada? B variantı qalır ki, they needn't ask. Onların kömək və məsləhətə ehtiyacları yoxdur, istəməyə ehtiyacları yoxdur. Doğru cavabdır. 86-ya da baxaq hələ. 86. Hə, 86. Burada try nədir? Faildir. Faildən sonra təzədən fail yazırsınızsa, arada nə yazarsınız? To yazar. Try to explain olar. Try to explain olar. Hər adı razısı da burada iki faili bir-birinə yapışdırmaz. Sonra gəldim ikinci tərəfə baxıram. Burada ikinci tərəfdə make-i görürsünüz. Make-dən sonra nə işlənəcək? Sadə fail işlənər. Burada sadə fail nə olacaq? Get. Durub getting deməzsiniz. To get deməzsiniz. Cavab olacaq nə? Get. Ay, nə oldu? Cavab B. B fikirləşib A yazmışam mən. Ama yəni düz fikirləşmişəm. Aferin sən. Ama yaxşı eləmiyoruz. Sonra 88-ə. 88-ə baxaq. 87 yoxsa 88-ə bax. 88-də əgər de kimsə sizinlə disagree razılaşmırsa, provide verin yaxşı səbəblər niyə fikrinizin yaxşı olması barəsində. Yəni niyə fikrinizin yaxşı olduğunu düşünürsünüzsə. Başım kimsə sizinlə razılaşmırsa, ona da yaxşı səbəblər göstərin. Bu cümlənin ekvivalenti soruşur. Nə anı oxuyuram? Əgər kimsə sizinlə fikirlərini paylaşmırsa, bölüşmürsə, təklif edin ya da verin ona fikrinizin yaxşı olması barəsində səbəblər göstərin ya da təklif edin. Demək olar eyni cümlədir. Prosta burada provide yerinə offer yazılıb, share-in yerinə, bazı share-in yerinə yuxarıda disagree yazılıb. Burada share-də paylaşmaq o anında ya da məcazi mənada. Kimsə sizinlə fikirlərini bölüşmürsə, paylaşmırsa, yəni razılaşmırsa, yəni o anlandır. Cavaba variantı. Digər variantlara da gəlin istəsiz baxaq. B variantı ən yaxın variantdır bunlardan biri. Deyir ki, siz yaxşı səbəblər göstərdiyiniz müddətcə başqaları sizinlə razılaşacaq. Bəlkə razılaşmaya da bilərlər axı. Başqaları elə yaxşı səbəb göstərəndə elə həmişə razılaşacaq deyə bir şey yoxdur axı burada. Yuxarıda tamam fərqli şeydir. Deyir, əgər kimsə sizinlə razılaşmırsa,
ona yaxşı səbəblər göstərin. Əgər kimsə sizinlə razılaşmırsa, ona yaxşı səbəblər göstərin. Amma belə deyir ki, yaxşı səbəblər göstərdiyiniz müddətcə başqaları sizinlə razılaşacaq. Bəlkə razılaşmaya da bilər. Yəni, yuxarıdakı cümlənin tam olaraq eynisi deyil. Yaxındır, amma eynisi deyil. Amma A variantı, yəni tam yaxın variantdır. Sonra C variantı deyir ki, siz kiminsə ideyasıyla razılaşmayanda xahiş edin ondan izah etsin. Ondan izah etsin yox, kimsə sizinlə razılaşmayanda, siz razılaşmayanda yox, kimsə sizinlə razılaşmayanda. Sonra D variantı deyir ki, no matters how good reasons you provide. Siz deyir, nə qədər yaxşı səbəblər göstərsəniz belə, burada sizinlə razılaşmayan ki, həmişə kimsə olacaq. Nə qədər yaxşı səbəblər göstərsəniz belə, sizinlə razılaşmayan kimsə olacaq. Amma yuxarıda elə bir şey yazmayıb, baxa, sizinlə razılaşmayan kimsə olacaq demir axı. Sonra yedə də deyir ki, bəzi insanlar sizinlə razılaşmayacaqlar həmişə, hətta yaxşı səbəblər göstərsəniz belə. Amma deyir, yaxşı səbəblər göstərsəniz belə həmişə razılaşmayacaqlar. Amma burada aman fərqli bir şey. Deyir ki, kimsə sizinlə razılaşmırsa, ona yaxşı səbəblər göstərir. İndi o razılaşa da bilər, razılaşmaya da bilər, o ayrı məsələ. Şimdi cavabımız nədə adı? Növbəti variantı baxaq. 89. Yani bir dəfənin bütün hamısı deyin, bitsin qutarsında. 89. Tamam, 89. Baxaq. 89-da deyir ki, qrupdakı hər bir kəs fi, yəni ödəniş ödəməlidirlər, has to pay. Tutaşı belə deyir də. Has to nədir? Burada modal fəyidir. Doğru mu? Has to-nun sualı neylə düzəlir? Do doesn't. Doğru mu? Has ilə düzələsi deyir ki. Onda mən burada dördüncü variantı nədir? Silərəm ki. Və yuxarıdakı cümlə təsdiqdirsə, mən təsdiqinə cavab verməliyəm, təsdiq verməliyəm. O da beşinci variantda yanlışdır. Bir, iki, üçüncü variantlar qalır. İndi burada önəmli məqam nədir? Uşaqlar, everyone-a yazı-yazı belə bir törəmə əvəzəyə keçərkən belə bir qayda edilmişdir ki, sonu body və one-la bitənlərin tag question-da əvəzlik qarşılığı nə olur demişdim? Nə olur demişdim? Z olur demişdim. Yazıda düşərsə. Vaxtımız yetmir, slide asıb göstərməyik. Sonu one və body ilə bitən törəmə əvəzlərinin əvəzlik qarşılığı nə olurdu? Z olurdu. Amma he olmurdu. Yaxşı mı? He olmurdu. Ona görə burada does he deyənməzsən. Do they deyə bilərsən doğrudan. Bir də bizimkilər də həmçinin etməlidirlər. Cavab olacaq bir bəlkə. Sonra 90-a da baxaq. 90-da disbikə sual verəcək. Təbii ki, disbikə nə ilə sual verərik? When ilə sual verərik. How long variant is yanlışdır. Lakin when-dən sonra indiki bitmiş sahanı işlənməz. A getdi. Y variantı getdi. Qaldı C ilə D variantı. Yuxarıda da bilmədim. Bəli? 90 yox idi qeyd elədiklərim üçün də. Yox idi. Eybəta izah eləmişəm, onu da deyim də. C ilə D variantı qalır. Va. Burada da yuxarıda deyir ki, she has been explained. Ona izah edilib bu qaydalar. Məçun övdür. Məçun öv olduğu üçün ona nə zaman izah edildi şəkildə sual verərəm. Ona görə məçun övdə cavab götürəcəm. Cavab olacaq D. Yaxşı, neçəyə baxaq? 93-dən 96-ya. 93-ə baxaq. 93 saniyə, bir dəqiqə, bir dəqiqə. Rəsmiyyəm, bir dəqiqə. 93-də wrong, səhv fikirləri soruşur bizdən. Birincidə deyir ki, ürək assosiasiyası təklif edir. Nəyi təklif edir? Yağın, yəni pin və yağın hər hansı bir əlavəsini məsləhət görmür. Bu doğru fikirdir. Yəni yağın istənilən növünü əlavə etməyi məsləhət görmür. Fikir doğrudur. Restoranlar, amma bu yanlış fikirdir. Deyir, restoranlar şunun lesson azaltmamalıdırlar yağı və duzu yeməklərdə. Amma azaltmamalıdırlar, yox, azaltmalıdırlar olmalıydı. Yanlışdır. Sonra sonra belə deyim, dördüncü yanlışdır, deyir, yemək dadlı ola bilər, kremsiz, yağsız və duzsuz. Dadlı ola bilər, yox, dadlı olmaz məncə, kremsiz, yağsız, duzsuz, dadlı olmaz.
Ama bir de bir de biz de saniye. Buna belə də baxa bilərik. Orada bir de mətnə baxım. Ya üçüncüye baxaq. Üçüncü deyir ki, diyet adi bir şeydir. Hansı ki təsir edir eyni cür. Hamıya eyni cür. Yox, ya bu səhvdir yani. Hamıya eyni cür təsir eləməz. Yani insanla insana göre dəyişə bilər. Bu indi bir de bu iki dənə variantı mətnindən baxın. Mətnindən baxmaq istəmədim. Bir de baxaq görək mətnində nə deyir. Diyet persons. Aha, baba yoksa diyet de şahsi bir şeydi. Yani insana göre değişir. Sonra o ye demek ki, bir de dat söhbətinə bir baxaq orada. Dat söhbəti harda var? Haradaydı orada? Ha bir de burada de yemek dadlı güzel dada bilər. Kremsiz, yağsız, duzsuz dada bilər. Hə de istifadə edə bilərsən. Yani zeytun yağı, xardal, təbii şey bitkilər, yoğurt əvəzinə. Hmm. Demək yemək gözəl dada bilər, kremsiz, yağsız dada bilər. O zaman elə doğru yanaşmışam. Demək ki, bu dördüncü variant nədir? Doğrudurmu? Bəli, doğrudur. Yemək dada bilər, gözəl dada bilər, gözəl ola bilər, kremsiz, yağsız və duzsuz gözəl ola bilər. Yəni əvəzinə nədən istifadə etsən, sən orada zeytun yağı, təbii bitkilərdən və s. Ama diyet adi bir şeydir. Hamıya eyni cür təsir etmir. Orada personal thing yazılmışdır ki, yəni şəxsi bir şeydir. Yəni hər kəsə ayrı cür təsir edə bilər. Bizdə də səhv variant soruşsa da 2 ilə 3-cü variant. Sonra 93-ə də baxdım bir dəqiqə. 94, 95, 96. 94. 94-də deyir ki, aşağı kolesterol tərkibinə daxildir heyvansal bitkilər və yüksək yağlı tərəvəzlər, aşağı kolesterol, heyvana məxsus bir ərzaqla məhsulları yox, bir də yüksək yağ daxil ola bilməz. Aşağı kolesterol deyir. Səhvdir. Sonra ikinci de yeni diyet heç vaxt səbəb ola bilməz narahatçılığa, əgər insanlar nə baş verəcəyini bilirlərsə, bilmirlərsə. Ayo, bilmirlərsə niyə narahatçılığa səbəb ola bilər? Səbəb ola bilər. Nə baş verəcəyən bilmirlərsə, səbəb ola bilməz. Yox, səbəb ola bilər olar. Fikir yanlışdır. Mən də sizə baxarıq mətnində. Sonra üstə deyir ki, bəzi dəyişikliklər, xırda dəyişikliklər çətindir. Gündəli həyatda, yəni önəmli dəyişikliklərdən daha çətindir. Önəmli, yəni diyetdə və həyat üslubundakı önəmli dəyişikliklərdən daha çətin ola bilir. Burada indi bu biraz şey çaşdırıcı variant ama mətninə də baxsa məncə bu mətnində olmamış olmaz bu fikir. Xırda dəyişikliklər önəmli dəyişikliklərdən daha çətin olur. Bir dəqiqə. Var müəllim o cümlə. Hə, olmamış olmaz. Hə, bir de burada. Burada yazır ki, deyir ki, onlar öyrənməlidirlər. Dəyişiklikləri öyrənməlidirlər, diyetdə və həyat üsullarındakı öyrənməlidirlər. Hansılar ki, daha asandır, xırda dəyişikliklərdən daha asan. O da belə tərsini düşünəndə, o da xırda dəyişikliklər daha çətin olur da, başa düşdünüz mü? Çünki nəticələri daha böyük olur və daha sürətli olur. Hə, bu cümlə var, doğrudur ki. Sonra bak, dördüncüye de geldik de ise deyir ki, bəzi restoranlar işarələrlə qiymət verirlər mallarına, mallarına ürək işarəsi vururlar. Nə üçün, nəyi göstərmək üçün? Aşağı yəni yağın az olduğunu göstərmək üçün. Deyir ki, bəzi restoranlar məhsulların üzərinə ürək işarəsi vururlar ki, məhsulda yağın azlığını göstərmək. Bu da doğru. Zaman doğru cavab nədir? 3 ilə 4 deyirəm. Yaxşı, növbəti. Neçə idi görəsən? 94 idi, üzümə 95-ə baxaq. 95. 95-də isə burada deyir ki, ürək assosiasiyası tərəfindən aşağıdakı fikirlərdən hansı isn't advised? Hansı məsləhət görülmür? Ürək assosiasiyası tərəfindən hansı fikirlərdən hansı məsləhət görülmür? Yağın istənilən növündən deyir uzaq durmaq, bəli. Bu
Burada fat deyəndə, yəni heyvansal yağları, pi və ya da pi nəzərdə, yəni yağlı və ya kök deməkdir, pi nəzərdə. Burada zeytun yağı zadı demirəm. Zeytun yağı oil gedir. O duru yağdır. Fat bu yağlı şey pi-də zadda olan yağdır, heyvansal yağları nəzərdə. Bu doğru fikirdir. Sonra deyir ki, məsləhət görür ki, aşağı yağlı tərəvəzlər və meyvələr yesinlər. Bu da doğrudur. Yeməyi bişirsinlər suda, sirkədə və tərəvəz suyunda. Bu da doğrudur. Yenə deyir ki, biz ərzaqları yağda qızartmayaq, gərək qızartmayaq. Bu da doğrudur. Amma bu yanlışdır ki, yumurta yeməkdən deyir nə edək? Yayınaq. Yəni yumurta yeməkdən yayınaq elə bir şey demir orada. Niyə demir? Əsəd deyil, amma başqa bir şey deyil. Yumurtanı demir. Yumurtanın sarısını nəzərdə tutur orada. Bir dənə baxın bura. Yumurtanın sarısı olasın. Bir dəqiqə, bax burada. Deyir ki, uzaq durun yumurtanın sarısından. Bu da burada da mötəzədə yazılır. Yumurtanın sarı hissəsindən. Deyir ki, ağ hissəsini yiyə bilərsiniz də, amma nəyin yiyə bilməzsiniz? Sarısını yiyə bilməzsiniz. Başaçdınız mı? Problem odur. Aydın oldu. Yaxşı. Demək ki, səhv olan variant nədir? C variantıdır. Sonra növbəti suala bax. 96-dır deyəsən. 96-ya bax. 96 tərcümədir. Deyir ki, əgər siz şanslısınızsa, siz uzaq dura bilərsiniz insanlardan, kimlər ki, sizi disif alladırlar. Doğru da, yəni, şanslısınızsa, sizi alladan insanlardan uzaq dura bilərsiniz. Doğru fikir. Sonra deyir, bilik qazanmağın bir yolu ətrafınızda olan şeylərdən agah ya da xəbərdar olmaqdır. Bu da doğrudur, problemsizdir. Gəlin üçüncüyə baxsam. Üçüncü deyir ki, those, onlar. Sonra onları başlayıram açıqlamağa. Onlar, kimlər ki, aspirin və digər ağrı kəsicilər mütəzəm olaraq qəbul edirlər, anlamalıdırlar ki, onlar dərman alicəsi olmayacaqlar. Amma olmayacaqlar yox, ola bilərlər. Dərman alicəsi olmaya bilərlər yox, ola bilərlər olmalıydı. Buradakı not artıqdır, not səhvdir. Yəni deyir ki, müntəzəm aspirin və ağrı kəsici qəbul edən insanlar anlamalıdırlar ki, onlar dərman alicəsi ola bilərlər. Və dördüncü yerdə deyir ki, polis deyir ki, bu vacibdir. Pedestrians, piyadaların sidewalk, səkilərdən istifadə etməsi vacibdir. Bu da doğrudur. Yəni, piyadaların səkilərdən istifadə etməsi vacibdir. Cavab 1, 2, 4. Sonra növbəti 98 və 100. Və son iki dənə sual. 98-də. Notu cümlənin müftadənin, yəni müftadənin əvvəlini yazıb cümləni də inkara çevirməyimiz mümkündür. Yəni, qısaca desə, not müftadənin önündə də işlənə bilər. Not a mouse in the house deyir. Evdəki heç bir insan o vəhşi pişikdən qaça bilmədi. Doğrudur mu? Doğrudur. Sonra gəlim ikinciyə. Deyir ki, o heç vaxt istifadə etmir. Nə isə, hansı nə isə, he isn't allowed to use. Ona icazə verilməyən şeyi istifadə etmir. Burada da fikir versək, iki dənə fərqli cümlə var. Hər bir nailərin müftadəsi xəbəri var. Və hər bir nailərin inkarı ola bilərmi? Ola bilər. İndi gəldim dördüncü variantda. Dördüncü variantda yazdıysa hardly, barely, scarcely, no sooner than olanda onlarda nə olurdu? Əvvələ kəsində inversiya olur. Yəni burada had nə olmalıydı? Qarşı etməlidir. Hardly had I olardı. Hardly had I olardı. Yəni hardly cümlənin əvvəlində gördünüzsə orada inversiya olur. Yəni köməksi fe'l nə olur? Kesir müftadənin önünə kesir. Üçüncü variantda gəldikdə isə burada long nə deməkdir? Daha uzun demək. Düzdürmü? Deyir, o daha uzun oxumasa imtihandan keçməyəcək, məntiqsiz cümlədir. Fikir və yəsək, qəribəli hiss edirsə, o daha uzun oxumasa imtihandan keçməyəcək, qəribədir də. Amma daha uzun yox, daha oxumasa imtihandan keçməyəcək deyə bilərik. Şimdi deyə bilərik, onu necə deyə bilərik? İngilisində belə bir ifadə verir, no longer. Nə deməkdir? Daha heç deməkdir. Bərabər nəyə? Not any longer-ya bərabərdir. Nə deməkdir? Daha heç deməkdir. Longa yox, any longa olardı. Yaxşı, orada nə işlənərdi? Any işlənərdi ki, o daha oxumasa imtihandan keçməyəcək. Və not niyə yazmadım? Çünki unless zaten notu verirdi orada. Unless cümləni onsuz da inkara çevirir. Cavab 1 və 2. Və 100 də var, hə? 100 də var. 100 də burada
Yine o gönderdiğim feillerdi ki, neyse asıl göstereyim mənası yoxdur, yani özü birisi de o feiller hansıdır. Rise, qalxmaq pərdə deməzsən burada ne olardı? Raise olardı, raise the curtain olardı, pərdəni qaldırmaq, bu yanlış. Lie ne deməkdi? Uzanmaq. Uzanmaq stol olmaz, stolun üzerinde uzanmaq. Lie on the table olardı. Ya da süfrə açmaq, stol açmaq necə deyərdim? To lay the table deyərdim, süfrə açmaq, o anlamda işlənir. Yanlışdır. Birinci de doğru cevap necə olardı? To raise the curtain olardı, pərdəni qaldırmaq, raise qaldırmaq. Lie to someone ola bilər mi? Olar ki, məsələ yalan danışma. Raise weights, maaşları qaldırmaq olar. Lie uzanmaq, indesan günəşin altında uzanmaq, günəşdə uzanmaq olar mı? Olar. Ve günəşin altında, yağışın altında belə şeylər də anda yazmıyor. Ha, in işlənir. Yaxşı mı orada? Doğru cevap 3-4-5. 99'da izləyim, tam olsun. Bax, burada passive voice-dakı cümlələri bizdən soruşur. Ya da sa arrive çatmaq feili məcnunlarda işlənməz. Çatdırmaq ayrı bir şey. Deliver feili ki burada was delivered olardı, olsaydı düz olardı. Telegram çatdırıldı deyə bilərdiniz belə. Amma burada çatmaq feili məcnunlarda işlənməz. Çünki çatmaq hara, nə zaman, necə çatmaq bundan sonra tamamlıq işləmir. Bu yanlışdır. Eyni zamanda mürəkkəb tamamlığı keçərkən də belə bir qayda izah etmişdir ki, let feili məcnun növdə işlənə bilmir. Let feili məcnun növdə işlənmir. Onun əvəzinə nə işlənirdi? Allow ya da permit işlənirdi. Yəni was let deyə bilməzsin. Bu da yanlışdır. Qalan iki variant doğrudur. John məyus edildi dostları tərəfindən. Məcnundur, məcnundur. Nick doğuldu zəngin ailədə. Bu da məcnundur mu? Məcnundur. Belə. Dayandıraq.